Hande Fesaroğlu, Kural Özüsü Kasık Adaptörü Tahsin. Bugün Şırma Toplaştığımız kitap aslında sanat dolunun zoruna ve sanat dolunun hayatta yaratıcılığına hasıl olur. O kitabın müellifi Profesör Doktor Ali Kafkasyalı, Türkiye Cumhuriyeti'nde yaşıyor. Erzincan Binali Yıldırım Üniversitesi'nin profesörüdür. Ali Kafkasyalı ümumiyyətlə Türk dünyası üçün bir-birindən maraqlı, bir-birindən ilmi dəyərdə sambalı olan kitablardan müəllifidir. Və onun növbəti kitabı Sənət Ruhuna təsir olunub. Sənət Ruhun bir müddət şair kimi bu kitabda yer alır. Ümumiyyətlə Ali Kafkasyalının Sənət Ruhuna baxışı, Sənət Ruhuna yeni təqdimi məncə Azərbaycan cəmiyyəti üçün də bir maraqlı olacaq. Ona görə ki, burada fərqli bir düşüncə var, fərqli bir baxış var. Sənət Ruhunu sanki yenidən özünüzə qaytardı və yenidən özünüzə təqdim etdi. Kitabda Sənət Ruhunun bütün yaradıcılığına toxunub. Güney Azərbaycanla bağlı yazdığı yazılar, Komsomol poemasına, poemasına, din məsələlərinə, üslub məsələlərinə, Sənət Ruhunun milli ruhda yazmış olduğu bütün əsərlərə həm Türk Cumhuriyyətindən öz Azərbaycana bir baxışdır, həm Azərbaycanda bir milli şairi yenidən tanıdım. Sənət Ruhunla bağlı yazılmış bu kitab həm də Türk Cumhuriyyətində Türk dilində kitab iki dedir. Bir Türk dilində, bir də Azərbaycan Türkçəsində. Və bu da maraq doğurur ki, Türkiyədə də bu kitabı oxuyan gənclər milli ruhda bizə nələrsə təqdim edən Sənət Ruhunu yenidən tanıyacaqlar. Və ən önəmlisi də ondan ibarətdir ki, Ali Kafkasyalı bunu dərs dediyi sinif otaqlarında tələbələrə belə hətta aşılaya bilir. Və Sənət Ruhunun ruhunu, Sənət Ruhunun milli düşüncəsini, Azərbaycan ədəbiyyatındakı o tarixi keçən dönəmlərini Türk gənclərdə öyrənib əzbərləmiş olacaq. Mübarək Divazi Poeziya Məclisinin Azərbaycan Yazıçılar Birliyi, Azərbaycan Aşıqlar Birliyinin yaşadır. Bugün Mübarək Divazi Poeziya Məclisində Türkiyənin Erzincan Dövlət Üniversitetinin profesörü, Azərbaycan əsrli, Qazaxda doğulmuş Ali Kafkasyalının Sənət Ruhuna həsr etdiyi Sənət Ruhun adlı kitabının təqdimatıdır. Əlbəttə ki, Sənət Ruhun yaradıcılığına bütün zamanlarda ehtiyac var və bütün zamanlarda təbliğ olunmalıdır. Kitabda maraqlı budur ki, Azərbaycan, kitabda maraqlı budur ki, Sənət Ruhun və Cənubi Azərbaycan həsrəti. Bu bölüm çox mənim üçün maraqlı gəldi. Şairlər hər zaman bizim tariximizin göstəricisidir. Həmin o bölmədə Sənət Ruhunun şiirindən bir misranı demək istəyirəm. Təbriz oğlu, Təbriz qızı. Yadlar yedi haqqını çıxır. Bir üsyan ona doğacaqdır azadlığın dam ağızı. Burada görürsən ki, şairin uzaq görənliyi göstərir ki, bugün həmin hadisələr doğrudan da Güney Azərbaycanda görsənir. Sanki bugünü görürmüş şair və Sənət Ruhunun yaradıcılığı bizim üçün hər zaman özəl olubdur, gözəl olubdur. Kimdən soruşsanız 7-dən 77-yə hansı şeylə bilirsən, hansı şairi deyirsən, tanıyırsan, ilk olaraq deyəcəklər Sənət Ruhun və el bilir ki, sən mənimsən, yurdun yurdun məskənimsən, anam doğma vətənimsən, Azərbaycan, Azərbaycan. Ulu öndərimiz hətta bu şeiri özü səsləndirərkən çox kövrənir. Və şair bu misralarında bu şiiri iki dəfə Azərbaycan demir. Bu tayı nəzərdə tutur və bir də o tayı nəzərdə tutur. Və Heydər Əliyev də ona görə də bu misraları deyəndə kövrənir, ağlayır. Və mən arzu edərdim ki, bu kitab hər kəsdən olsun, hər kəs olsun və Ali Kafkasyalının bu kitabı çıxartmaqda Sənət Ruhun yaradıcılığına məhəbbəti, Azərbaycana bağlılığı görsənir, təzahür olunur və bu kitab da doğrudan da bugünümüz üçün mən deyərdim ki, çox vacibdir, çox önəmlidir. Azərbaycan mənim ürəyimdir. Azərbaycan
benim nefesimdir. Azerbaycan benim hayatımdır. El bilir ki sen benimsen. Yurdum, yuvam, meskenimsen. Anam, doğma vatanımsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan. Yoğruldu bütün varlığı müddetle hünerden, şimşek gibi keçtikçe karanlık gecelerden, her kelmeni, her şehrini bir top gibi attın, gaflet yukusundan bizi vaktinde uyattın. Hoş geldin azizim, gelişinden ana yurdu, dünya evine bir yeni söz meclisi kurdu. Keçtikçe nesiller o senin söz çemeninden, eller, obalar ders alacaktır hele senden. Ölmez bu güzel aleme idrakla gelenler, mena evinin sırrını vicdanla bilenler. Aydan mı, güneşten mi yarandın, de nedensen, halkın gözü de, kalbi de, vicdanı da sensen. Nur yansın, xalqımızın ürəyində nur yansın. Mən oğullar keşiyində dayansın, yolun haqdır, gözüm toxdur millətin. Həqiqətə ölüm yoxdur millətin. Azərbaycanın ilk bədəlxalq şairi Mirvarid Dilbazi. Əziz tədbir iştirakçıları, dəyərli ziyarlar, poeziya qurumları, söz adamları, hər birinizi Mirvarid Dilbazi Poeziya Məclisi adından ürəkdən salamlayıram. Bugün Mirvarid Dilbazi Poeziya Məclisi olaraq Ali Kafkasyalının Səməd Vurğun adlı kitabının təqdimat gününə yığılmışıq. Səməd Vurğun yaradıcılığına hər zaman, bütün zamanlarda ehtiyac var. Və Ali Kafkasyalının bu kitabı doğrudan da bugün üçün mən deyərdim, çox aktualdır. Türkçədən çevirənini bizim əzizimiz, dəyərlimiz İsmail Umudludur. Və bu kitabın bugün burada təqdim olunması və Azərbaycan oxucularına çatdırılması çox qürur vericidir. Şairin qüdrəti, uzaq görənliyi şeirlərində özünü göstərir. Səməd Vurğunun haqqında yazılan bu kitabda Səməd Vurğun və Güney Azərbaycan bölməsi çox diqqəti çəkir və Səməd Vurğunun burada müdrikliyi göz önündə sərgilənir. Təbriz oğlu, Təbriz qızı, yadlar yeri haqqımızı bir üsyanla doğacaqdır azadlığın dam ulduzu. Sanki bu günü görülmüş Səməd Vurğun. Səməd Vurğun Azərbaycanın ilk xalq şairidir. Mirvarid Dilbazi isə Azərbaycanın ilk qadın xalq şairidir. Qazaq bu cəhətdən xoşbəxtdir ki, ilk xalq şairləri həm Səməd Vurğun, həm Mirvarid Dilbazi Qazaqdan boy göstərirlər. Və mən elə ilk öncə sözü filologiya üzrə fəlsəfə doktoru Dastan İlham Məqəsəbovaya vermək istəyirəm və belə işlə tədbirimiz tamamlanacaq. Xanım, mən də hər dəfə salamlayıram, xoş gəlmişsiniz deyirəm. Təbii ki, bugün iki böyük sevinç üçün bura toplaşmışıq. Öncəliklə bir qələm sahibinin yazmış olduğu kitabın ışığına, ikinci də Səməd Vurğunun sazının sözünün ışığına toplaşmışıq. Böyükdən kiçiyə məsələyədir ki, hər kəs Səməd Vurğunun adı gələndə üzündə bir təbəssüm olur. Səməd Vurğunun adı gələndə sazımız yada düşür. Səməd Vurğunu duyduqca Azərbaycan milli mənəvi dəyərləri, folklor örnəkləri yada düşür. Bir də Səməd Vurğunun adı gələndə ağrılı adlı repressiya günlərimiz yada düşür. Bugün Səməd Vurğuna müraciət edən bizim
değerli profesörümüz Ali Kafkasyalı Türkiye'de yaşıyor. Ama galiba Azerbaycan'da bilir. Çünkü bu toprağın getirdiği bir oğlun, bu toprağın uğrunda canından geçmeye çalışan bir oğlun evladıdır Ali Kafkasyalı. Erzincan Binali Yıldırım Üniversitesi'nin profesörüdür. Bundan önce de Atatürk Üniversitesi'nin profesörü ve birçok yerlerde, birçok görevlerde, çok mesuliyetli görevlerde çalışır. Ali Kafkasyalı'nın imzası Meryem Yerke İlim Camiyesi'nde ister Türkiye'de, ister Azerbaycan'da herkese tanıştır, herkese doğmalı. Çünkü yazmak istediklerimizi belki de bizden önce Ali Kafkasyalı yazdı. Yazdıklarımızı Ali Kafkasyalı'nın yaratıcılığında baktık, daha da tekmeleştirdik. Ali Kafkasyalı'nın bu son yazdığı Azerbaycan'ın milli mənəvi değerlerini koruyup saklayan, Azerbaycan'ın milli mənəvi değerlerini, poetik düşüncelerini, poetik düşünce tarihini öz çiğnəri üzerinde taşıyıp günümüze kadar gəkdən sənət ruhuna bağlı yazmış olduğu bu kitab yeni bir baxışdır, yeni bir örnektir, yeni bir nəfəsdir. Ve bu kitapta Ali Kafkasyalı'nın yeni nefesi, yeni üslubu, yeni duyguları ve düşünceleri bizi sanki Sənət Ruhuna yeniden yakınlaştırdı. Biz sanki tanıdığımız insanı tanımamışız, okuduklarımızı okumamışız, gördüklerimizi görmemişiz. İllerde aşklarımız, onun şiirlerini, sövgü sanki bugün biz bu kitabı elimiz alanda yeni ruhda tədil olunan bir şiir ruhunu görürük. Bu bir yazıcının özünün yanaşma tərzidir. Bu bir yazıcının fərqi üslubudur ve bir yazıcının eline kalem alıp yazmak istediği bir ədəbin yaradıcılığına verdiği yeni ruh, yeni nəfəsdir, yeni duyğudur. Kitabın her səhifəsində Ali Kafkasyalı'nın ürək çırpıntıları, həyəcanı ve sesindeki diklerini görmek mümkündür. Ve onu da deyim ki, biz may ayının 13-də Aşıq Şəmşir ve Sənət Ruhunun ruhuna hitap ettiğimiz xatirəsini həsr etdiyimiz aşıq sənəti və yazılı ədəbiyyat mövzusunda bir möhtəşəm konferans təşkil etdik. Qazaxda keçirildi bu konferans. Konferansı Qazaxların İcra Hakimiyyəti, Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutu, Dədə Şəmşir Ocağının və Bakı Dövlət Universitetinin Qazax filialının birgə təşkilatçılığı ilə keçirdik. Bir çox ölkələrdən qonaqlarımız, alimlərimiz gəldilər. Onların içərisində Ali Kafkasyalı da vardı. Məncə o konferansda olanlar onun şahid edirlər ki, Ali Kafkasyalı'nın 53 dəqiqəlik konferans materialının çıxışını bir adam səbirdən çıxmalı. Bir adam çox uzun danışdı deməli. Əksinə, hər cümləsində bir alqış qazandı. Hər çıxışında insanları duyğulandırdı. Biraz ağladı, biraz kövrəldi, biraz hisslərinə hakim ola bilmədi. Amma bütün qazağı sirkələdi. Mən bunu demək istəyirəm. Zalda, auditoriyada onu dinləyən, o plenar izlasda, nəinki Qazaxdan, uzaqdan, yaxından gələn, simpoziuma daxil olan Azərbaycanın bütün bölgələrindən və eləcə də qardaş Türkiyədən gələn qonaqlarımızı Ali Kafkasyalı həmin günü həm düşündürdü, həm kövrətdi, həm daxili hissləriylə o simpoziuma bir gözəl rəng qatdı. Buna görə ki, doğru bir zamanım olmamışdı, xüsusilə təşəkkürümü ifadə etmək istəyirəm. Kitab Türkçe ve Azerbaycan Türkçesinde çıkıp ve bu da çok önemlidir. Ona göre önemlidir ki Azerbaycan Türkçesinde Türkiye'den bir bakış, Türkiye'den yeni bir kalem sahibinin kalemde duyulsa ama Türkiye'de yaşayan Türk kardeşlerimiz ve Türk öğrencilerimiz de Azerbaycan poeziyasını öz dillerinde, yani öz əlifbalarında daha rahat, daha səmimi okuyabilecekler. Ben de gerek ki bu kitab hala uzun iller tətbiqat tabiyyatından cəlb olmayacak. Çünkü bu kitabda o kadar yenilikler var ki. Bu kitabda Sənət Ruhunu baştan ayağa yeniden təqdim etdi Ali Kafkasyalı bizi. Bu kitabda Sənət Ruhunun görmədiyimiz tərəflərini açdı, göstərdi. Duymadığımız, belki de duymaq istəməyənlərə duyurmaq istəyirdi ki, baxın, sizin zamanında niyə Sənət Ruhun ölmədi, müşkülürdü dediğiniz Sənət Ruhun bu ağırlıq, bu əzablı, bu işkəncəli yollardan keçir. Biz 2019-cu ildə Qazaxda bir simpozium eləyəndə, bu seminariyasının Qazaxa taşınmasının 100 illiyində rəhmətli İstiqlal Qasımov bir gözəl söz işlətdi. Dedi ki, biz ölənin heyslənirik, sağ qalanın ölmədi deyirik. Sənət Ruhun ölməli idi mi ki, ona da heyslənək, içində biri, ikisi, üçü sağ qalmalı deyildi mi? Onlar bin bir əzab çəkdilər,
Onlar bin bir işkence gördüler. Onlar ne bahasına sağ kaldılar ve hansı ideolojiyaları bize bahşetmek istedi. Biz onları tekrar okusak, onları anlayabilirdik. Bugün o tekrarını bize Ali Kafkasyalı yaşattı. Bugün ne yaxşı ki Səməd Vurğun ölmədi dediğimizi Ali Kafkasyalı bize öz kəlamıyla ifade etdi. Əlbəttə çok kısa bir ömürdü. Demek olar ki, insanın gözünü bir yumdu, bir açdı, 50 il yadı getdi. Ama 50 illik ömrə əsrləri sığdırdı Səməd Vurğun. 50 illik ömrə 100 il yaşayıb heç nə edə bilməyənlərin etməkliklərini Səməd Vurğun öz kəlamıyla verdi. Bugün onun şiirləri, yaradıcılığı, poemaları, folklor örnəkləri, stilistik xüsusiyyətləri, Azərbaycan mədəniyyətinə, Azərbaycan ədəbiyyatına nə qədər xeyirlidir. Bizim eski düşündüğümüz sözler, işletmediğimiz ifadeler, bizim Novruz bayramında aktardığımız bayram ərəfəsində bütün adet-ənənələr Səməd Vurğun yaradıcılığında var. Həm de özünün dilinde var. Sadə, halının anlayacağı, dərk edəcəyi və danışacağı dildə var. Səməd Vurğun o qədər büyük bir şairdir ki, onun büyüklüğü karşısında mənə də gəlir. Əsrlər boyu tədqiqatçılar hələ də aciz qalacaqlar. Kim ne yazır, yazsın, onun yazdığının üzerine yeni bir ifade, yeni bir üslub, yeni bir söz tapmaq mümkün olacak. Çünkü fəlsəfənin başdan ayağı bir fəlsəfədir. Her cümləsi, her sətri, her dərin mənası bir fəlsəfədir. Bu fəlsəfəni açmağa mənə də gəlir ki, bizim gücümüz yetməyəcək. Mən buradan Ali Kafkasyalıya çok büyük təşəkkürümü ifade etmək istəyirəm. Ona görə ki, bu yaşında, bu güzel ruhla, bu coşkuyla, bu sevgiyle bu kitabı işledi, çalıştı, ərsəyə gətirdi. Ve ərsəyə gətirdiği kitabı kısa zamanda ərsəyə gətirməsinə baxmayan heç bir kusur da bırakmadı orada kitabda. Bəzən əlimizə qələm alıb, tərk səhvləri, kusurları, üslub xətaları aktarırıq. Ama çok şükürler olsun ki, bunlar belə bu kitabda yoktu. Ve kitabın zəhmətini çəkən bir nəfər İsmail müəllim bizim aramızdadır. O mənə də gəlir ki, hər dəfə Ali Kafkasyalının yaradıcılığında ona dəstək olub çevrim baxımından, Azərbaycan Türkçəsinə o kitabları çevirmək baxımından. Mən istəyirəm İsmail müəllim dəvət edəyəm, o da öz fikirlərini desin, kitabda onun da əməyi, onun da zəhməti var. Ve onu da ifadə edeyim ki, İsmail müəllim həm də Qazax rayonunda doğulmasına baxmayaraq Azərbaycan ədəbiyyatının və poeziyasını çox dərindən bilən, dilin bütün qramatik quruluşlarını gözəl bilən mənimsəyən bir dəyərli ziyalımızdır. İsmail müəllim, buyurun, söz sizdədir. Hər kəs salamlayıram. Ali Kafkasyalı ilə bir neçəyədə tanışıb, Afərdən onun yaradığını bələd edin. Sonralar isə bir əməkdaşlıq yarandı. Mən Ali Kafkasyalı'nın qartalını sınıqlamını da səhəni çevirdim. Arvunda da Səməd Vurğun milli şair, şairə dair əsəri ortaya çıxdı. Bunu da mənlə xahiş elədi. Mən də bunu seyrə-seyrə bu zəhmətlə qatlaşdım. Mən yani bu kitabda nə gördüm, yeni nə gördüm? Mən ədəbiyyatını pis bilmirəm, milli ədəbiyyatı və dünya ədəbiyyatını belə deyə bilərəm. Hər bir xalqda şairlərin ünvanı olur. Müəyyənləşmiş bir ünvan olur. Bu ünvan bəzən zamanla müəyyənləşir. Yəni yazıcının, şairin öz həyatı deyil, öz ömür payını yaşadığı zaman deyil. Ömründən çox sonralar müəyyənləşir ki, bu bizim milli şairimizdir. Məsələn, belə deyək də, Almanlarda milli şair Johann Wolfgang von Goethe-dir. Bax ki, polyaklarda Adam Mickiewicz onların milli şairidir. Macarlarda Şandor Petrofi onların milli şairi kimi qəbul olunur. Şotlandlarda Robert Burns-dir. Sonra İngilizlərdə Shakespeare milli şair kimi qəbul olunur. Bunlar zamanla müəyyənləşmiş bir ünvanlardır. Bizim qardaş Türk ədəbiyyatına baxdıqda, məsələn, Məhəmməd Akif Ersoy onların milli şairidir. Elzaman da istiqlal şairidir. Hər iki ünvanı ona şamil edirlər və hər kəs də Türkiyədə bunun ünvanla razılaşır. Məsələn, Namiq Şamal onlarda vətən şairidir. Elzaman da ən gür səsli şair hesab olunur. Behçat Şarlar devrin və yenilik şairidir. Arif Nihat Asya bayraq şairidir.
Yahya Kemal İstanbul şairidir. Kemalettin Kamuz Gürbət şairidir. Və yaxud da Tofiq Fikrət Hürriyyət şairidir. Azərbaycanda bu ünvanlar hələlik, belə deyək ki, məsələn, mən son zamanlara qədər ünvanlar müəyyənləşməmişdir, belə deyək ki. Məsələn, biz Əhməd Cavadı İstiqlal şairi kimi qəbul edirik. Bütün Azərbaycanlar onu sevir və onu İstiqlal şairi kimi, İstiqlalın əməkarı kimi qəbul edirik. Amma Azərbaycanın milli şairi məsələsi var. Bu milli şair məsələsi müəyyənləşməmişdir. Biz bunun heç fərqində də olmamışdıq. Sənədvurunu biz böyük şair kimi qəbul edirdik. Xalq şairi deyirdik, daha çox xalq şairi ünvanı var idi. Bu rəsmi Azərbaycanda bir ünvandı. Amma Ali Kafkasyalı'nın görümündə Sənədvurun bizim milli şairi kimi müəyyənləşdi. Bu biz elə bir ki, yatmışdıq, yuxudan ayırdıq ki, bizim milli şairimiz var. Bu da Sənədvurun. Azərbaycan ədəbiyyatında, Azərbaycan şehrində ünvanlar, adlar çoxdur, isimlər olmalılar. Böyük bir çoxlu şairlərimiz var 19. yüzyıldan bəri milli zəminə köklənmiş şairlərimiz var. Amma bu ünvan onların hamısına şamil oluna bilmir. Ali Kafkasyalı öz görümünlə, öz təfəkkürünlə, zəkasınla bizə müəyyənləşdirir ki, Azərbaycan ədəbiyyatında, Azərbaycan xalqının milli şairi Sənədvurun. Sənədvurun bütün parametrləri ilə milli şair olur. Ali Kafkasyalı bu əsərində, Sənədvurun milli şairə dair əsərində göstərdi ki, Sənədvurun bizim niyə milli şairdir, bunu əsaslandırdı. Bu gündən sonra biz hamımız fəxrlə deyə bilərik ki, Sənədvurun bizim milli şairimizdir. Bu əsərinə görə bizim yalnız Ali Kafkasyalıya bir təşəkkür borcumuzdur, bir minnətdarlıq borcumuz var. Yəni o Türkiyədən, sağçı bir Türkiyədən, solçu bir Azərbaycanın milli şairini müəyyənləşdirə bilmək. Bu, Azərbaycan ədəbiyyatı, Azərbaycan filologiya elmi qarşısında müstəsna bir xidmətdir. Mən Ali Kafkasyalıya bir adım olsa təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm ki, Sənədvurunu bizə yenidən qazandırdı. Sağ olun, hocam. İzləyir, biz oradan göndərdik. Sağ olun, bayanlar. Gözlərim. Böyük sənətimin yazdı ki, bəxtiyən məni bu yerə qonaq göndərdi. Gedirəm yaman da ayrılıq dərdi. Demə sənətimin gəldi gedərdi. Unutmaz bu oba, bu mahal məni. Bugün bu möhtəşəm kitabın təqdimatında nə xoş ki, Sənədvurun el muzeyinin direktoru Sənədvurunun ömrünü yaşayan, adını daşıyan Vurğun Vəkil buradadır. Buyurun Vurğun Bey, sizə eşlik. Çok sağ olun.
öz adımdan, həm də burada iştirakçıların adımdan dəyərli qardaşımız Borbun Məktubu'na çox təşəkkürümüzü ifadə edirik. Əslində, Borbun Məlim böyük bir məsuliyyəti çiğnində daşıyır. Borbun Məlim, bir dəqiqə məni dinleyin. Siz çox böyük bir məsuliyyəti çiğninizdə daşıyırsınız. Bu məsuliyyətini deyəkin ki, bu ağır yükün məsuliyyətini də dərk edirsiniz. Elə bir nəsli ifadə edirsiniz ki, elə bir kökü ifadə edirsiniz ki, cəmiyyətdə. Elə bir kişinin qoyduğu mirası daşıya bilirsiniz ki, mən inanıram ki, bunu çox fəxirlə, fəxarətlə, qürurla daşıyırsınız. Və biz bugün sizi gördükdə sanki Səməd Orhun ətrini duymuş oluruq. Hər zaman Qazaxdan olanların ürəyindən bir istək keçir. Kəş mən o zaman yaşayardım, bircə gün Səməd Orhunun bir dəfə səsini yaxından duya bilərdim. Ya onun rəngini görə bilərdim. Varlığınız üçün çox sağ olun, sizi yetişdirən o nəsil üçün çox sağ olun, var olun. Gəldiyinizə görə də təşəkkürümüzü ifadə etmək istəyirəm. Bizim çox dəyərli bir xanım xatırımız var. Həm Səməd Orhun vurğunudur, həm Adi Kafkasiyalı vurğunudur. Mənə elə gəlir ki, bu ikisini birləşdirən dəyərli Saadet xanım otamıza söz versək, yerinə düşər. Hamımızı xoş gördük. Doğrudan da bugün çox gözəl gündür. Azərbaycanımızın torpağı şen olsun. Bayrağı Türk bayrağından bərabər dalbalansın. Allaha diləyim budur. Bugün hörmətli professorumuz Əli Kafkasyalı hocamızın Vurğun haqqında yazdığı kitabın təqdimatıdır. Güllü xanım, mən sizə çox sağ olun deyirəm. Çünki el üçün yananlar, elin yaddaşına köçənlər həmişə bir olun, həmişə bir olun. Özü üçün yaşayanlar isə özünü apardı, özünlə getdi. El üçün yaşayanlar eldə qalanlardır. Vüsal balama da minnətdarlığımı bildirirəm. Burada hər kəsə zəhmət çəkən, hər kəsə özlərinin minnətdarlığını bildirirəm. Vurğun deyiləndə, Səməd Vurğun deyiləndə, Vurğun elinin obasının vurğundur. Səməd Vurğunun dili o qədər gözəl bir dildir ki, xalqın dilində danışır Səməd Vurğun. Səməd Vurğun hansı bir əsərini oxuyanda onda xalqın ruhunu, xalqın ürəyini, duyulan ürəyini görürsən. Halbuki ki, Sovet İmperiyasının ən dərin, ən zülümkar bir vaxtında Səməd Vurğun xalqının cünunu, xalqının məcnunu, vətəninin divanəsi, pərvanəsi olur. Bunu danmaq olmaz. Səməd Vurğunun sözlərini nəinki alim, adil, çoban da silə dəftər əzbər bilirdi. Bizim yaşlı nənələrimiz mənim yanımdadır ki, hətta ah deyəndə də Vurğuna müraciət edirdi. Harya getsən orada bir Vurğun var idi. Hayır, etsən orada bir Vurğunun sözü, kəlamı var idi. Səməd Vurğunun kamsalın qıyması, bəli, Səməd Vurğunun Əli Kafkasyalı düzgün bir fikir birərsü. Səməd Vurğun milli şairdir. Pol Röpsona məktubu var onun. O məktubu oxuyanda mən orta məktəbdə dəhşətə gəlirdim. Heçiksiz də, şıxsız da, rəssam olan yararım. O, bir ərəbin dilinlə, bir zəncinin dilinlə nələr danışmıyor Səməd Vurğun? Səməd Vurğun Vaqif dramını nəzmə çəkdi. Bir Vaqif heykəl yaratdı, heykəlləşdirdi və xalqına təzədən Vaqifi təqdim elədi. Səməd Vurğunun Azərbaycan şeirinin hər kəlməsindən bir elm əsər yazmaq olar. Səməd Vurğun Aticə Gözlərim şeiri yazdı. Bütün tarix yaralanan əl-ələm tutan gözlərə şeir yazdı. Amca Səməd Vurğun, o qədər bir şeirdir də deyir. Siz mən sağlığınız bu hala gözlər. Nə qədər gözəldir, nə qədər səmimdir. Səməd Vurğunun Dağlar şeiri, Səməd Vurğunun Muğam poeması, hətta onun xanlar dramında zalimlar gəlib anlayıb döyə-döyə evində olan Quran soruşanda o xalqın dilinlə dediyi bayağı həmişə əmsir kəbiyyərdir. Deyir, zalimin zərcili biləyimdədir, vurduğu
yaralar kürəyimdədir. Qonağın yerini soruşma məndən, yar ürəyimdədir. Yalnız Səməd Qullun yaratdığı bir qadını inqilabçı, üsyançı yaradır. Səməd Qullun yaratdığı bir qəhrəmanı xalqın bütün istəyi ilə uyğunlaşdırır. Komsomolda 7 oğul istərəm payınasında Xumayı bir bəy qızını axırda elin sevgisinə çevirir. Səməd Qullun dünya şeirində insan həyatçansız oxuya bilmir. Axırda deyir ki, yenə öz yerində yuvarlanır. Ay, fəqət nə cavab var, nə də ki, bu may. Nə ömrə yaşayıb, acıyıb, nə yaşamayam. Bəli, bu bizə məlumdur ki, dünya heç nəyə acımır. Dünyanın utanmayan özü var. Nə istəsə onu tuta deyir. Ancaq Səməd Qullun onu elə bir gözəllikdə deyir. Elə bir gözəl qəlbimizə həqiq edir ki, da mən acizəm onu təhlil eləməkdə Səməd Qullunun hər kəlməsi dərmandır, könüllərə bəhlandır. Az ömür yaşadı Səməd Qullun, dünyasını tez dəyişdi, ancaq heç vaxt Səməd Qullun ölməyəcək. O ürəklərdə yaşayacaq. Əli Kafkasyalı mən tanıdığım bir gündən xalqının pərvanəsi, vətəninin vurğunu, bayrağının sevgisi. Əli Kafkasyalı elə bir insandır ki, ona baxanda sən Dədə Qorqud müdürlüyü görürsən, içində bir körün qeyriyyəti görürsən, İçində bir vətən pərvərliyik, vətən məhəbbəti görürsən. Hamımız buradayıq, bu yaxınlarda biz Ərzincanda bir hikmət gördük. Bunun Əli Kafkasyalı ilə Binəli Yıldırımın birgə yaratdığı bir Turan dünyası idi. Əli Kafkasyalının hər kitabı, hər kəlamı bir naxışdı. Allah ona can sağlığı versin. Onun üçün vətənin o ucu yoxdur. O, bütünlükdə vətən oğludur. Mən ona can sağlığı, ömür uzunluğu, xoş günlər varlığı eləyirəm. Ərzincanda böyük Turan vurdunuz. Xalını, gülünü zərdən vurdunuz. Qüdrətin taxtında sultan oldunuz. Binəli Yıldırım, Sər Əli Xoca. Əli Kafkasyalı bir Əli Xoca. Hər kitab bir tarix, hər kəlmə naxış, təşnət rəhlərə yağan ağ yağış, alqış qüdrətinə olsun min alqış, elm ünvanında Nur Əli Xoca. Əli Kafkasyalı bir Əli Xoca. Payınmadım bu dünyanın varından, bir dünya yarattığın ehtibarından, ucaldım elmin ilə düz ilqarımla, piranlar içində bir Əli Xoca, Əli Kafkasyalı bir Əli Xoca, əlimin addaşı Sər Əli Xoca. Allah Əli Xocamıza can sağlığı versin, Güllü xanımıza da o qədər məhəbbət, o qədər qüdrət versin ki, gündə bax elə yaddan çıxmışları yaddaşa gətsin, böyükləri ucalsın, unudunları, unudulmuşları yadlarınıza gətsin, mənim vüsal qalanımda can sağlığı, könül xoşluğu və vətənə, məhəbbətə tükənməz məhəbbət arzu edirəm. Sağ olun, canınız sağ olsun, hər zəhmət çəkən, gələn, özlərin minnətlərini bildirirəm. Çox sağ olun, Səadət xanım, var olun. Bu günümüzün məhsəsi, natavanı, minvarid dirvayısıdır Səadət Xuta. El əziz saxlayan el butasını, yandırar eyləyən eyləməz kül butasını, küllünü çox sevər kül butasını, yaradan doğrunu görər ayrıca.
Teşekkürler, çok sağ olun. Bir de güzel çıkıştın bana. Kazak'ta olanların herkes bilir ki Sarı Yeşil'in adında bir aşamız olur. İsmail'den geldim, onu siz tanıyarsınız. Buna il arasında Bulmun aşığı deyirler, Semet Bulmun aşığı deyirler. Semet Bulmun her kazığa gidende Söğün Ali'yi çağırırmış, kulak başına gidip onun çaldığı saz havalarını dinleyermiş, onun sözlerini dinleyermiş. Niye mes Sarı Yeşil'i davet edermiş? Ona göre ki Sarı Yeşil'in hiç bak Semet Bulmun'dan demezmiş. Klasiklerden danışarmış daha çok. Bu da Bulmun'a hoş gelermiş ki, ona hoş gelsin diye onun şiirlerini değil, ustalardan danışırmış. Güzel, biraz da kısa, nağıl dastanlardan danışmağı Bulmun'u her zaman vali edermiş. Bir gün meclislerin birine Sarı Yeşil'in yanında bir karayanız balaca bir oğlan aparır. Bu aşık değil, şehit de değil, geçerli. Yəqin siz mənə başa düşdünüz keçən aya dedi. Sarı Yeşil'in yanında onun sazını daşıyır, sazının köynəyini bilir. Bu qəlyan çəkmək istəyəndə qəlyanını doldurur, çay içmək istəyəndə ondan öncə çayını verir. Yetər ki, bu sənəti bala-bala yavaş-yavaş bu söyləmədən öyrənməyə çalışır. Bizim bu qarayanız üzündə də halı, cılız olan aşıq ədalət nəsib olur. Ədalet həmin biraz sazı bacarırmış, çalırmış. Çünki məclislərdə bütün gün Sarı Yeşil'in yanında gəzirmiş. Saz sənətini qədim zamanlardan həmşə kasıbaydan evlatlar öyrənir. Bir növ çörək parasıdır. Həm sənəti, bu boğaz var, sənət var, sənəti daşımaq var. Həm də o sənətdən çörək qazanır, bir ailəni saxlayır. Gələcəyini ən azından əlində suğurtalanmış olur. Sənət Ruhu baxır, bunun çaldığına heyran olur. Öyrənir ki, bunun atası kimdir, pinəntini gətirirlər bunun yanına, deyir ki, sən oğlunu vermənə mən aparım Bakıya. Və orada bunu çox yaxşı oxudum, təhsil verim, bir evladım kimi evimdə sinəmə çəkim saxlayım. Amma Məhəmmədəli kişi oğlunu verə bilmir. Öncə deyir ki, bu mənim gözümün ilk oyudur, yəni ilk evladımdır. Sonra bu mənim evimin ruzu bərəkət gətirəndir. O mənə çörək gətirir. Məclislərə gedəndə azdan çoxdan ustadlarmış, sazı sözü bəyənən, dəyər verənlər bu nurgulu anadan gəlmə istedada malik olan, gözəl barmaqlara sahib olan, gözəl jest və mimikalara sahib olan, hələ uşaq yaşından bəlli olan bu ədaləti əlindən verə bilmərəm. Səməm Səhul bundan incidir. Amma mənim üçün ən böyük dəyər burada nədir? Bir ustad şairin el arasında sənətə sahib olan insanlara sahib çıxmaq. Öz xalqının, millətinin içində mən hər yerdən eşidirəm, hər kəs xatirələrində söylüyür ki, Səməd Vurğun kənddən gələn hər kəsi öz sinəsinə çəkməyi bacarırmış. Öz elində saxlamağı bacarırmış. Bu, bunun dəyanətidir, bu, bunun müdürlüklüyüdür. Bir gün Quba tərəfdən gələndə görür ki, Zırna Balabanla Toy yolun ortasında çalıb oynayırlar. Səməd Vurğun orada saxlayır, bəylə gəlin maşının qabağını kəstirir hətta. Düşəndə görürlər ki, Səməd Vurğundur. Bəylə gəlin üstündə nəyi var, nəməl verir. Bir bəyin atasına nəməli çatılır, qolunun sağlığını çıxardır, ona verir. Deyir, ama sənə əmanət vermişəm. Nə zamansa səni tapıb, nəmərini verir, sağlığı yerdən qatılır. Və belə deyir, həmin o sağlığını bildiyi ailə də məktəb direktor işləyirmiş, sonra bunu mənə danışan İlham Pir Məmmədov oldu əslində. Sonra da o sağlığını geri verir və alır və pulunu da qaytarır. Bu da bir insanın öz xalqının milli mənəvi dəyərlərinə, toy adətlərinə sədaqətidir. Bəylə gəlin maşının qabağını kəsmək qədər-babadan ən gözəl nüfus idi. Amma o beyin qabağını kəsmək, o maşının qabağını kəsmək, həm də bir Səməd Vurğun kimi dahi şairdirsə, demək ki, onun qədəmləri daha da mübarəkdir. O ailəyə verdiyi xeyir dua daha da gözəldir. Mən bir qardaşıma söz vermək istəyirəm. Həqiqətən həm sənətinə, həm şəxsiyyətinə, həm oturuş-duruş mədəniyyətinə, həm özünü bilmirəm, nədir yetişdirirsə bunu el də deyil, hər kəs də deyil, elin gözü tərəzidir. O insana söz verir ki, qadıqdan da bura durdu, gəldi, uzaqdan gəldi, sadaqdan gəldi, amma sevə-sevə gəldi.
İnen kimi, Aşık Şahin gibi belə bir məclisimiz var. Bu gözəl kitabın təqdimat mərasimidir və bu kitabı da Əlbəy yazıb. Qazaqdan ərinmədən, çəkinmədən bizim sazımızı, sözümüzü bu məclisə qədər daşımaq istədi. Buyur Şahin, söz sizdədir. Canan xanım, çox sağ olun. Sizə minnətdaram. Gülü xanım, sizə minnətdaram. Bugünkü dəvətiniz üçün hər şəxs salamlayıram. Allah dahi şairimiz, böyük insan sanatçılığına rəhmət eləsin. Dəyərli hocamız Ali Kafkazyalıya can sağlığı deyəsin. Var olasın. Sığdırdım mallarımda, la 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 la.
Aslında
Mən çıxış etməyi o qədər də sevmirəm. Dərdləşməyi daha çox sevirəm. Söhbət eləməyi qarşımdakı insanlarla daha çox sevirəm. Zərdən orada oturup fikirləşirəm ki, niyə biz bu tədbiri universitetlərin birində ən azı ədəbiyyat fakültəsinin uşaqlarıyla, gənclərlə keçirtmirik? Onsuz da millət olaraq bizim bir adətimiz var. Qız köçürdəndə kimlərləsə bəhs eləyərik. Lankəs qızına fiziki mebel verdi. Mən də verməliyəm. Biz o evladımızın evində bir kitabını yaradırıq. Ona bu xalqın, bu millətin birinci Aleksandrlar, Sisyanovlar, Şamiyanlar, bu millətin başına açdığı oyunları biz onlara aşılıyırıq mı? Elə bir kitab ceviz veririk mi? Sən də bunu evladına verərsən, o da okusun, bilsin. Çox dərs eləmirik. Mən kitabı orada açanda bir gözəl şeirə rast gəldim. Mən əzəldən tufanların boynunda bir ötən quşam. Fırtınalar, qasırğalar qucağında doğulmuşam. Ağır toplar dilə gəlir, səs saldıqca dağ dalına, mənim şair ürəyim də dönür dağlar qartalına. Şirlər kimi çox çıxmışam yanımların arasından, igid ola bilməz, qanaxmamış yarasından. Bəzən adam Səməd Vurğun kimi, Əli Kafqazyalı kimi ölkəsinin dahilərini görəndə sevinir. Nə yaxşı ki, mən bu millətin nümayəndəsiyəm. Nə yaxşı ki, mən millətimin içindən bu cür insanlar çıxır. Əli Kafqazyalı bilirik, Azərbaycan vətəndaşı deyil. O bizim qandaşımız. Əli Kafqazyalı, mən keçən o qazaqda da dedim ki, Əli Kafqazyalı Səməd Vurğunu yenidən qazaqlılara, eləcə də Azərbaycana tanıdı. Bir daha. Mən bugün daha bir başqa şeylə danışmaq istəyirəm. Axşam mən elə bir yerdən gəlmişəm ki, orada ruhlar dolaşır. 9 gün idi mən Qarabağlıydım. Sizi inandıram ki, ayın 28-dən bura Ağdamdan, Füzuli'dən, Hadrut'dan, Şuşa'dan, Laçın'dan geçerken o dağılmış, o tarımar olmuş vətənə baxdıqca insan bir şey fikirir. Görəsən, bu millətin, bu xalqın saldığı bu məskənlərin, insan yurtlarının günahı nədir ki, bunlar belə yerlə yeysaldı. Bizim ictimaiyyətimizə film çəkildi. Mən orada da söylədim ki, bugün bizə təcavüzkülər deyən, Fransada bəhnamələr qəbul edənlər görəsən gəlib bu yurda baxırmı? Bu yurdun dəmirsanlıqlarının, bu yurdun illərlə insanlar nə əziyyət
yeyinler, tikifler. Birisi her uçurduğun, dağılan eve baktıkça mən bir şey düşündürürdü. Bir evde ne kadar arzular dağılır. Bir evde ne kadar isterler dağılır. Her birimiz bilir, ev dikende düşünürük ki mətbəximiz burada olsun, yataq otağımız burada olsun, ikinci mərtəbədə boran otağımız olsun, bu əşyamızı bura qoyaq. Görün, bir evin damının altında ne kadar arzular olur. Mən Şuşanın o əzəmətli, hətta düşməni belə gücü çatmayıb, tamamilə onu dağıtsın. O əzəmətli binalara arasında gəzə-gəzə bir çeşit fikirləşirdim. Haq boğçasını tökdüm biraz. Haq önündə çökdüm biraz. Haq toxumum səhdim biraz əlimdən tutan olmadı. Hey alışdı yandı dünya. Dört tərəfi qandı dünya. Kim dedi ki, qandı dünya? Ağlama vatan olmadı. Dağıldı yurt yerimiz, əsir getdi qız gəlmimiz, qızqırdı daşlı xəmrimiz, təndirə yapan olmadı. Ayda gəlsə öz diyarın, əldən verdiyi ixtiyarın, bəxtini bitmiş açarın. Geç oldu, tapan olmadı. Geç oldu, tapan olmadı. Məni Şuşa türməsinə apardılar. O türmədə mən birinci, ikinci mərtəbəni gəzdikcə, hətta oranın ən axırıncı mərtəbəsində işgəncələr deyilən otaqlar vardı. Mən o türməni gəzdikcə elə bilirdim ki, o divardan iniltilər gəlir. O divardan ahnalələr gəlir. Bax, bizim əsir insanlarımız onu qorur. Ona görə də əslində ona görə istəyirəm ki, biz belə tədbirləri gənclərimizin arasında keçirdik. Biz gənclərimizə bizim düşmənimizin kim olduğunu göstərik. Şuşa gözəl idi. Hər yeri ağbağ idi. Bir tikinti meydançası idi. Qururuq, yaradırıq. Mən həmşə deyirəm, şeylərin birində demişəm, Türk ordusu mərd olar. Türk ordusu qurd olar. Ayağı dəyən torpaq, əvvəlilik yurd olar. Bax, biz orada yurd salarıq. Yenə deyirəm, mən oradan üzümü tutub bizə qətnamə çıxardan insanlara haydırırdım ki, bəs ermənilər deyir ki, bura bizim vətənimizdir. Vətəni belə dağıdırlar mı? Vətəni belə viranə qoyurlar mı? Xeyr, vətəni tikirlər, vətəni gülçək edirlər. Sizin hamınıza o yurda getməyə arzuluyor. Çalışıb çox getməliyik. Çalışıb orada çox olmalıyıq. Mənim də bir qadın getmişdi. Onu halıqda əsir götürmüşdü. Siz inanırsınız mı? Dünən o hündürlükdə, onu o dumanın içində bıraxdılar, o yavaş-yavaş gedirdi, mən ona arxadan baxırdım. O mənə danışmışdı ki, yanımda yoldaşımın başından güllə ilə vurdular, nə tədə partladı. Döyücü yoldaşımızı qoymadılar, otaqdan çıxmalar, diri-diri yandırdılar və mənim əllərim deyir, yanmışdı. Erməni əsgərlər mənim əllərimi öz əyaqlarının altına qoyub üstündə belə eşirdilər. Bunları biz deməliyik, mən belə fikirləşirəm. Bugünə qədər bəlkə yazmamışıq, bugünə qədər yazmışıq deyil, çox yazmamışıq. Biz çox çatdırmamışıq, çox deməmişik. Bax, bunları biz
gençlerimize, cavanlarımıza çattırmalıyım ki bu bilsinler karşılarında ne kadar gaddar, ne kadar acımasız, ne kadar vahşi. İnandırın sizi ki yolun kırağında bu dağılmış yerlere, yurtlara baktıkça insan, iri bir insanlıktan çıkırsan. Ki neler olabilir ki insan belə, insan olan bəndə bu işləri görsün. Necə ola bilər bu? Mən elə bilirəm, bəlkə də bu tədbirə bu danışığım bəlkə də dəxli yox idi. Amma elə bilirəm ki, heç əlbəldə inciməz. Çünki hər hansı birimiz o dağlardan düşsəydi, o mənzərəni görsəydi, o xarabazara çevrilmiş vətənin bir parçasını görsəydi, yəni ki, bu tədbir yox, qeyri bir tədbirdə olsaydı, bunlar danışardı. Çox arzuluyorum, bəs sizdən xahiş edirəm. Nə qədər imkan varsa gedin, gedin görün. Mən bugün bu insanlara bunu danışdım. Siz də gedib, gəlib, yəqin ki, 10 nəfərə danışasınız. Belə-belə insanlarımız görməsə də yəqin ki, o mənzərəni bir öz gözləri ilə görüb qarşımızdakı düşmənin kim olduğunu, nə olduğunu, insanlıqdan... Valla, yenə də deyirəm, mən müharibə görmüş adamım. Mən varım, o qədər vəhşiliklərini görmüşəm. Amma yenə də deyirəm də, bütün dünyaya car çəkəndə ki, bu torpaq mənimdir, bu el mənimdir, bu vətən mənimdir. İnsan öz vətəni bugünə bəs nə cür qoya bilər? Bax, onu fikirləşirdim. Bizim böyük şairlərdən biri Məhəmməd Araz deyir ki, vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bugün tədbirinə yığışdığımız Əli Kafkasyalı böyük vətəndaş. Əslində, o həm vətənin daşıdır, həm vətəndaşı. Çünki bizdən çox-çox uzaqda otura-otura o bizim dahi şairimizi, böyük şairimizi bizə yenidən tanıdır, yenidən təbliğ edir. Mən Güllü xanımla, eləcə də burada oturan qeyri-hükumət təşkilatının üzvlərindən çox xahiş edirəm ki, belə tədbirləri doğrudan da universitetlərdə bizim gənclərimiz arasında daha çox eləmək lazımdır. Təbii ki, onlar Cavidə, Səməd Vurğunu'da, Müşfiqidə, bütün dahilərimizi, Bəxtiyar Vahidzadəni'də, Şəhriyarda, bütün bunları tanımalıdırlar. Onlar öz qələmlərlə döyüşürlər. Elə döyüşmək təkcə silah götürüb döyüşmək deyil ki, hər bir insan, hər bir vətəndaş tutduğu vəzifəni layiqincə yerinə yetirsə, elə o vuruşmaqdır. Əgər bir müəllimə, bir bağça müəlliməsi belə öz şagirdlərində, öz o kiçik uşaqlarda bu vətənə məhəbbət, bəzən görmür, hamısı görmür, bir soyuq bir tədbirdə baxışan bir körpü uşaq əlindən bayrağı yerə qoymur. Bilirsiniz, bu bizim müəllimlərimizin zəhmətidir. Bu bizim müəllimlərimizin vətənə məhəbbətidir. Biz onu o uşaqlarda görürük. Mən sizin hamınızı Qarabağa səsləyirəm. Mənim üçün çox böyük fəxr idi ki, bizim hamımızdan əvvəl Bülbülün heykəli oraya getmişdik. Hüseyin, mənə tavanın heykəli getmişdik. Hər gələni o heykəllər daha külləri deyirlər, düzəldir. Hər gələni o heykəllər qarşılayır. Allah bizim şəhidlərimizə rəhmət eləsin. 50 kilometrə qədər orada donanmaz yollar, Rusca bizim pirvallardır. Nə cür bizim əsgərlərimiz gedirsə, o cür də yol çəkilir.
Ne bir dönem bile, ne bir dönem bile. Şimdi siz tesadüf edin. Biz maşınla 50 kilometre kalkırsan ama cırmaklıya cırmaklıya bizim gazilerimiz, bizim şehitlerimiz orada kalktılar. Hemşe şehit ailelerine, hemşe gazilerimizle, o muharbeni görmüş insanlarla biraz incelerek ayırmak lazım. Çünkü onu çok esas yere geldi. İnandıram sizi. Ben o kanına baktıkça onu dinler ben neler çektiğimi ben bilirim. İnanırsınız o ne kadar haldan hala düşündü. Dünen o kadar biz esirdi ki o hadır tüm görende hansı vaziyete düştü. Öpürüm sizin hamınızı. Bu milletten ötürü dövüşmeye değer. Bu milletten ötürü vuruşmaya değer. Ben yine diyeceğim Şuşa'nın o dağdırmış binaları çoğu dağda bilmiyorlar. Tahtalarına kadar, üstünün şifrine kadar. Ben bu şeyler söylüyorlar ama o ezemetli bizim babalarımız tarafından dikilmiş bu ezemetli divarları sökebilmiyorlar. Ben onlara baka baka fəxrindirdim. Məni vətən yetişdirdi. Anam doğdu bu dünyaya. İçimdeki vətən ilişki saldı mənim sirdayı. Araz olup qəhərləndin, xəzər olup ləbələndin, sevgi olup kədər olup vətən boyu səbələndin. Vətən mənə doğul dedi, anam mənə oğul dedi, nadanların başı üstə şimşək olub, çaxıb dedi. Şəhid gördüm. Hər gənclik yaşımda mən. Hər tabutun başında mən varlığımdan yox olmuşam. Mənə bilə gəlir ki, mən parça-parça doğulmuşum. Şəhid gördüm. Tabutuna sığışmayan, şəhid gördüm ölümüne yaraşmayan, şəhid gördüm torpaqlara qarışmayan. Onlar əsir oldular. Onlar şəhid olmaq üçün doğuldular. İndi deyim, nə söyləyim şəhidlərin anasına? Axı, necə Məryəm olub sağalmayan yarasına? Anamı bənzədirəm, şəhidlərin anasını döyüşüb ölür ki, təki vətən yaşasın, təki vətən yaşasın. Vətənimiz yaşasın, bizim bu dünyada olmayan bu cür dahilərimiz yaşasın və təbii ki, biz Əli Kafkazyalı kimi insanların, burada oturan yazar insanların şəxsində bu vətəni yaşadacaq və elə bilirəm ki, düşmənlərimizə də elə bunlarla meydan oxuyacaq. Öpürəm silahımızı. Aytəxan, çox sağ olun. Mövzumuzla bir bağlılığı oldu. Çünki sənətinizdən verilən ən dəyərli adlardan biri də milli şair adı. Ondan qiymətli ad ola bilməz. Bu milli şairin bugün ruhu çox rahatdır. Ruhu çox şəndir ki, onun Şuşasını, Qarabağını Natalan ev sahibliyi edir. Buradan gedənləri bağlına basır, o ruhlar bizə xoş gəldin deyir. Zaman zaman biz gözləyirdilər, zaman zaman onların iniltiləri vardı, hər ayları vardı və bugün bir rahatlıq var. Doğrudur, o torpağa hər kəs söylüyor, yəni bu mənim fikrim deyil. Ayaq qoyan, ayaq basan, qədəm basan insan çox ehtiyatla gedir. Oraya gedib gələnlər belə söylüyorlar, çünki orada nə qədər şəhidlərimizin qanı var. Artıq o torpaq bir qanla suvarılmış, bir qanla yoğrulmuş bir torpaqdır. Çox sağ olun bu dəyərli, bu gözəl səmimi çıxışlarınız üçün sizə təşəkkür edirik. Bizim aramızda bir dəyərli insanımız da var. Muşov Dərgisinin təsisçisi, redaktoru, Muşov Kültür Dərnəyinin rəhbəri Akşin bəy, Abitləri bəyliyə Akşəmərliyə söz vermək istəyirik. Buyurun. Ben de özüm növbəndə hər kəsi salamlayıram. Birincilərə təşəkkür edirəm Gülxanın
göndermez dediler. Bir neçə gün evvel bir ufak kitabı mənə göndermişdi ki, bu kitab hakkında danışacağız. Ben hakikaten İsmail Bey'in işare edildiği kimi, dediği kimi kitabı görəndə çok sevindim. Niye ki, xüsusən Ədəbiyyat Qazyalının adıyla biz Güney Azərbaycanda daha çok danışır. Onun birçok əsərləri ve birçok tədqiqi işleri Güney Azərbaycanda ve Təbriz Qaşqayların hakkında ve Sabe Türklerin hakkında, Xərəclərin hakkında çok değerli bilgilere malik olan bir şəxsiyyət. Ancak İsmail Bey'in işare edildiği kimi, bari dostlar dediği kimi, Səməd Vurğunu milli şair kimi ortaya getirmeyi elə Əli Qafqaziyanın özünün milli dəyərlərə malik olduğunu sübut edildi. Və eyni halda kitabda elədiyi seçim daha da artıq bunu göstərir. Və buna baxmayaraq ki, Səməd Vurğun Güney Azərbaycana getməmişdi. Ancaq Güney Azərbaycan haqqında xüsusən Təbrizin haqqında yazdığı dəyərli şiirləri həmişə təqdirə layiqdir. Düzdür, Səməd Vurğun romantik şairi olsa da belə, ancaq zaman-zaman bütöv Azərbaycanı qapsayan, bütöv Azərbaycanı ələ alan bir şair olubdur. Səməd Vurğunun çox yaxın ortaq məhrəcləri Şəhriyarla vardı və Şəhriyar da məsələn elə təbiyyətin vurğunu, dağların vurğunu kimi poemalar vardı və xüsusən başda gələn Heydər Baba poemasıdır. Eyni halda tarixi bir farkda söyləyəndə, çünki mən istəyirəm ki, bu məsələyə Güney Azərbaycan, Təbrizin gözüyle bura baxaq. 20-ci illərdə daha doğrusu demək olar ki, depresiya 37-də yox, 20-ci illərdə başlanır. 20-ci illərdə burada dəyərli şəxsiyyətlərimizin sürgün, məhdud olan Səməd Vurğun da elə o sürgün olanların biridir. Elə onun nəticəsində idi ki, məsələn, Üzeyir kimilər Səməd Vurğunla çox uzun yaşaya bilmədi. Həmişə onların ürəyində və içində canında bir qorxu qopub yaşayırdılar. Ancaq 1920'den itibaren bir milli dövlət itirməklə bakmayaraq bir çox dəyərli fikir düşüncə sahibləri var idi ki 1940-cı ildə Əziz Əliyevin rəhbərliyi ilə Güney Azərbaycana və Təbrizdə Vətən qəzetini çıxartma anan bir neçə il müddətində elə öz təsiri, öz gücünü göstərdi ki, bu günləri hələ biz o günün, o bir ilin, yəni milli hükümətin Təbrizdə, Güney Azərbaycanda qurulan bir milli hükümətin, o bir ilin hələ də həsrətini, acısını daşıyırıq. Və Səməd Vurğun burada Əli Qafqaziyanın o verilən ünvana milli şairliyinə toxunmaq istəyirəm ki, istər o tayda, istərsə də bu tayda qalaq-qalaq yandırılan kitabların ünvanında şeiri nə o taydakı şairlər yazmışdı, nə bu tayda. Ancaq və ancaq Səməd Vurğun bu məqama toxunmuşdu. Və mən özüm neçə gün bundan əvvəl Güllü xanımdan Nərma müəllimin qabulunda idi, Nərman Əsəlzadənin yanında idi və Nərman müəllimlərində mən belə heyranlığımla soruşurdum ki, necə ola bilər ki, Təbriz gözəlində bu kitabda da vardı, 106-cı səhifədə Təbriz gözəlində yazılan şeiri Səməd Vurğun ona müraciət eləmədən, görmədən o hissi, o duygunu yaşamışdı ki, Səməd Vurğun o şeiri yazmışdı və üstə yerdilən ki, Əli Qafqaziyanın nə qədər o milli dəyərə şəxsən özü malik olduğuna görə, milli xarakteri olduğuna görədir ki, o şeiri də bu kitabda yerləşdirmişdi. Bu, mən bununla gurur duydum, fəxr elədim.
Hamza sonradan yardıma düşdü ki, Şəhriyar da Bakını görmədən, Bakının həsrəti ilə, Bakının arzusu ilə şeirlər yazmışdı. Və ortaq məhrəz burada Səməd Vurğunla var. Eyni halda Güllü xanım da işarə elədi, ancaq yeri gəlmişkən vurğulamaq istəyirəm ki, təkcə Səməd Vurğun şair deyildi. Şairlərə sahib çıxan bir şəxsiyyətdir. Bugün deyə bilirəm ki, Mübarək Dilbazi İctimai Birliyinin yaranmasında da bugün Səməd Vurğunun öz izi və əməyi var. Niyə ki, Mübarək xanımın İctimai və hətta ailə həyatında onun yazdığı şeirlər elə Səməd Vurğunun bu şəxsiyyətə Mürvarət xanıma həmişə dayaq dəstək olduğundan irəli gəlir. Və mən deyərəm ki, Mürvarət xanımın cənub şeirləri də və təbri şeirləri də xüsusilə bir mərtələ təşkil edir ki, bunun da dolayı yolundan o dövrə və başqa Səməd Vurğuna biz borcluyuq. Azərbaycan bugün üçüncü mərhələni həll etməkdədir. Üçüncü mərhələ, birinci mərhələ o idi ki, buradan o sayıdır. Ancaq tarixi bir boşluq yarandı. O tarixi boşluğu Güney Azərbaycanda bir hakimiyyətdə olan, yaranan şəxsiyyətlər bu taya gəldilər. Yəni, 1946-cı ildə. Bu tayda, akademiyada, üniversitelerde sizlerin tek tekiniz bilirsiniz ki Azerbaycan'ın her bir kendinde, şehrinde yerleşen demokratlar adında bir insanlar vardı. Onların da birbaşa Kuzey Azerbaycan'ın ictimai ve siyasi ve edebi şahsiyetlerinin formalaşmasında büyük rolları vardı. Ve siz de bilirsiniz ki mesela elə Mirzə İbrahimov kimindən, Balaş Qazərovdan, Həkimə Qururdan, Mədinə Gürgün kimi insanları saymaq, Söhrab Tahir kimi insanları deməkdən bunlar tükənmirlər. Və bunların birbaşa Azərbaycan ədəbiyyatında, Quzey Azərbaycan ədəbiyyatında xas bir mərhələni təşkil edir. Üçüncü mərhələ bugün. Bugün elə sizlərin və Əli Kafkaziyanın rəhbərliyi və Güllü xanımın və bugün Mübarət Dilbazi məclisinin və İslam müəllimin elə rəhbərliyinin və təşəbbüsünün əsasında bugün biz sevinirik ki, Güneydə gedən hərəkatın bir bazası var. Və eyni halda üstə gəlcək ki, Azərbaycan prezidentinin bu məsələdə birbaşa öz fikrini, öz düşüncəsini deməklə görsədilir ki, Güney Azərbaycan rəhbərsiz deyil. Və bu, təkcə bugünə aid deyil. Bu, öncədən təməli qoyulmuş bir məqamdır. Mən bir məqama toxunum ki, Səməd Vurğunun unvanında biz Güney Azərbaycanımızda öz dəyərlərimizi tapa bildik. Yüzlərlə kitab, yüzlərlə şiir, yüzlərlə əsər Səməd Vurğunun tekrar-tekrar kitablarının çap olması inanıldı ki, bu ərsiyə gəldi. Elə yeri gəlmişəm, mən buna gəlməzdən qabaq kitab rəfinə baxanda gördüm, Mişol Dağın dərgisi vardı. Biz 2018-də çap olub 25 nümrəli Mişol Dağın. Güllü xanım sizin də şeirinizi burada gördüm və ayrı-ayrı dostlarımızın da şeirlərini burada gördüm. Səməd Vurğunla biz yaşadık. Səməd Vurğunla biz kimliyimizi bir pasport kimi ortaya qoyduq, gətirdik sərgin, ədəbiyyatımızda sərgilədik. Və niyə ki, məsələn, çox bundan öncələrdə mən yadımdadır, bəlkə 5 il, bəlkə 10 il bundan əvvəl elə Nərman müəllim ilə 190 nümrəli məktəbdə Güllü xanımın iştirakı ilə bir yerdə söhbət edəndə ki, Səməd Vurğun Azərbaycan şeirini oxuyanda, yazanda ki, sən mənimsən, ayrılar mı könül candan Azərbaycan, Azərbaycan? Bu ikinci Azərbaycan sözünün ifadəsi birbaşa Güney Azərbaycanı qəsd edirdi. Və bayaq burada biz filmdə də gördük ki, ulu öndərimiz bu şeiri tekrarlayanda qəhərlənib övrəldi və onun o
Səməd Vurğunun təşəbbüsünün əsasında idi. Elə ulu öndərimiz dedi bu hissi daşıyırdı ki, o söhbətlərin əsasında. Nəticədən çox sözlər və çox söhbətlər getdi. Mənim üçün çox belə qurur verici bir məqamdır ki, bugün burada sizinlə bir araya gəldim. Ancaq təşəkkür edirəm ki, mən arzu edirəm ki, gün o gün olsun ki, Səməd Vurğunun 200 il, 100 ilin, 120 ilin, 150 ilini Güney Azərbaycanımızda, müstəqil Güney Azərbaycanımızda, Təbrizimizdə keçirə və sizlərlə bir yerdə o günə eşq olsun. Sağ olun, minnətdarım, təşəkkür edirəm. Təşəkkür edirəm, Naxşinlərim, çox sağ olun. Səməd Vurğunun dili ilə desək, gözlərim dolmasın, dayan biraz da. Qəlbim də, sevgim də, dərdim də haqdır. Azadlıq bayrağı günlü bir yazda, Təbrizin üstündə parlayacaqdır. O bayram gününə inanıram mən, Araz yol verəcək üstündən bizə. Oğlumun, qızımın tutub əlindən, qonaq gələcəyəm qoca Təbrizə. Ali Qafqaziyanın Səməd Vurğun kitabının təqdimatından 50 milyon Azərbaycan türkünə salam olsun. İndi isə dəyərli tədbir iştirakçılarım, dəyərlimiz, əzizimiz Ali Qafqaziyalı tədbirin gedişatını buradan izləyir və indi sözü Ali Qafqaziyalı deyə bilək. Və elə buradan da demək istəyirəm, Ali Qafqaziyalı salamlaşacaq və elə sualı da bir başa vermək istəyirəm. Ali bəy, necə oldu ki, siz Səməd Vurğun kitabını yazmağa meyil göstərdiniz, araya sənə gətirdiniz, nədən bu kitab yarandı, necə yarandı və bu haqda da bu arada fikirlərinizi bilmək istəyərdik və sonra da sizə yenə söz verəcəyik. Buyurun. Thank you.
Bu çok güzel tabir ediyor. Ve bu Samet Kurgun'un da eserinde
Dehadır, normal bir insan değildir o. O,
çevirdiler, o da basıldı. O da tabii beni çok memnun etti, sağ olsunlar. Güney Azerbaycan'da da hazırlıyorlar, ona izin verirse yakından basılacakmış benim bu Samet Kurgun kitabımı. Oradaki kardeşlerimiz de bunu tadacaklar, okuyacaklar, görecekler. Güney Azerbaycan'da bile çoğu aydınımız Samet Kurgun'un Güney Azerbaycan davasının bahanesi olduğunu bilmiyorlar. Bu kimse bundan bahsetmiyor. Hüsnü Samet Kurgun sadece Bakü merkezli Azerbaycanımızın değil, Güney Azerbaycan'ın da bütün ağrılarını, acılarını, efendim, tutsaklığını terk edilmiş büyük denamızdır. Yirmi Bahar şiirinde, efendim, birinci senfonide sadece Bakü'yü anlatıyor. Bakü'de kurulan devleti, yıkılan devleti anlatıyor. Ama ikinci bölümde Güney Azerbaycan anlatıyor. Demek Akşın Akçeverli bir efendim de ifade ettiği gibi, o el bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, ayrılar mı gönül candan, Azerbaycan, Azerbaycan, bu şiirde bir mislas tahtladı. Azerbaycan dedi o birinci kelime, çok güzel ifade etti, onu iyi fark etmiş. Akçeverli, Akşın Akçeverli Bey, Azerbaycan'ın dili, kuzeyi, dili ve küneyi ifade etti. Azerbaycan, Azerbaycan. Ama onların İran'daki o yaramazlar nasıl görünüyorlar bir görseniz tabii ki rahatsız oluyorlar. Ama biz bütün bunları bilerek biraz onları son bir cümle söyleyeyim. Biz bütün edebiyatçılarımız olduğu gibi, efendim, şairlerimizi olduğu gibi, yazarlarımızı, bilim adamlarımızı olduğu gibi alıp gelecek nesillere aktarmak durumundayız. Bir cümle daha müsaadenizle söyleyeyim. İnsan fıtraten her bir insanın içerisinde bir kıskançlık, çekememezlik, haset duygusu var. Her insanda her duygu mevcuttur. Ama biraz az, ama biraz çok. Tabi bazı insanlar kendini disiplinlere terbiye ederek bu kıskançlık, çekememezlik duygusunu hayranlığa, dürtlüğe dönüştürebilir. Ama bazıları bunu çok alt seviyelere indirebilir. Bunlar büyük dahilerin sevilmesi, takdir edilmesi, ona hayranlık duyulması karşısında bu kıskançlık duyguları ister istemez kabarır. Bir diyelim onun o sevilen, sayılan, övülen, takdir edilen kimsenin küçücük bir zaafını mevzu ettiği zaman onların o kıskançlığı su yüzüne çıkar hemen atlarlar. Onun o küçücük sıkıntısı, zaafını, bütün meziyetlerini sizin tabiyle körlemeye, üstünü kapatmaya, efendim, reddetmeye, içe çıkarmaya kullanabiliyorlar. Şimdi bazı kimseler var, bunu görüyoruz. Bu sebepten biz, lütfen, Samet Kurgun gibi daha nice büyük şairlerimiz, yazarlarımız vardır. Yaşadığı o zulüm, baskı, haksızlık döneminde kafasını vermeden mesajını veren bu büyük dahileri koruyup korumalı, saygı duymalıdır onlara. Onların zaafları da olmuş olabilir, başka pek yanlışları da olabilir, kendi ellerinde olmadan. Oralardan değil de onların meziyetlerini, kahramanlıklarını, hünerlerini mevzu etmelidir. Çünkü gelecek nesillerimize lazımdır. Türk milletinin dünya sahnesinde kültür ve medeniyet alanında layık olduğu yeri alabilmeleri için bizim bu şairlerimizin, yazarlarımızın, dahilerimizin ön yargısının gençlerimize ve insanlığa sunulması lazım. Onların aleyhinde, onları yıpratacak hiçbir cümleye, söze, sohbete de fırsat vermemesi gerekmektedir. Zannediyorum sorumda yeteri kadar cevap vermişim. Teşekkür ediyorum, saygılarımı sunuyorum. Şu anda salonda bulunan katılımcıların hepsine ayrı ayrı selamlıyorum, saygılarımı iletiyorum. Bazı
Kafkasyalı Bey. Yaradıcılığınızın ve yaşınızın müdrik çağında araya arsaya getirdiğiniz bu kitap Azerbaycan Edebiyatı için bir tövbedir. Edebiyatımızı tebrik edirəm, sizi tebrik edirəm ve deyirəm. Her kitap bir müjde gələm tutana, her gələn bir bəzək söhbətə sözə. Uğur diləyirəm məktəbinə çatana, haqda mən gözəl pay yetişsin sizə. Sözün meydanında olmadınız naşı, haqqın qapısına əl açdınız gəldiniz. Sizə qismət oldu, elin ardışı, siz bizim ellərə, siz bizim diyərə yaraşdınız gəldiniz. Eşk olsun Ali Kafkasyalı, mühteşem olun. İndi isə sözü veriş tarixçi, araşdırmacı Vaqif Osmanova. Sonra sözü saza verərik və çıxışlarımız yenə davam edəcək. Təcmi iştirakçılarına sözü salamlayıram. Birinci növbədə gəlin kitabın adına fikir verək. Əslində, bu bir monografiyadır. Bilim adamının, elm adamının, profesör doktorun bir monografiyasıdır. Bunu Ali Kafkasyalı Səməd Vurğun da yaza bilərdi. Milli şairə dair sözünün arxasında çox böyük məktəblər dayanır. Bayaq bizə vurğuladılar. Biz bəlkə də Səməd Vurğunun milliliyini bu qədər hiss eləməmişik. Ali Kafkasyalı özü doğrudan da milli adamdı. Onun görüşəndə adam, onun səsi də bir musiqidir, hiss elədiniz burada. Əsas məsələ odur ki, onun milliliyinin özü bu Səməd Vurğun kitabına o qədər yansıyır ki, elə bunları bir-birindən ayırmaq mümkün olmur. Niyə Ali Kafkasyalı? Ali Kafkasyalı ümumiyyətlə İran türkləri haqqında 3.900-4.000 səhifəlik bir 6 cildlik əsər yazıldı. Biz əslində İran onun dediyinə deyirəm, biz Güney türkləri deyir ona. O İran türkləri və yaxud da İran aşıq mühiti və başqa əsərlər, o ömrünün demək olar çox hissəsini, o elmə sərf edən hissəsini o ancaq Cənub Azərbaycan mövzusuna toxunurdu. Çünki bu çox həssas mövzudur. Niyə həssasdır? Bugün onun həssaslığı bugün artıq görünür. Bu da Ali Kafkasyalı uzaq görənliyidir. Ali Kafkasyalı o Səməd Vurğun Milli Şairə dair monografiyasında bir bölüm mənim xüsusilə özünə cəlb elədi. Vurğun və milli dəyərlər mövzusu. Milli dəyər dəyərini bilməyən xalq yaşaya bilməz. Bir nüans əlavə edeyim ki, Ərzincanda Uluslararası Türk Dünyası Simpoziumunda hər axşamlar otelimizdə ədəbiyyat söhbətləri edirdi. Aksaqqal Ali Bey özü də gəlirdi bizlə saat 11-12 kimi otururdu. Türkiyədə yaşayan yaradan bir həm yerlimiz var, Yürgan İmam Bey, saz və tarın ürküz ifaçısıdır. O, müxtəlif Azərbaycan xalq mahallarının, bəstəkar mahallarının çalırdı. Orada Ali Kafkasyalının hüquqşünas oğlu Savaş Bey, bizim hər bir xalq mahallısı, Azərbaycan xalq mahallısını ürəkdən oxuyurdu öz avazı ilə. Bu da Ali Bey'in ötürdüyü milli dəyərdir. Heç Azərbaycanda yaşamayan insanlar Azərbaycan xan mahallarını, bəstəkar mahallarını, Azərbaycan xan rəqslərini o qədər mükəmməl bilir ki, biz onlara həsad apardıq əslində. Burada Cənubi Azərbaycan mövzusuna çox toxunulurdu əsərdə, monografiyada. Əslində Cənubi Azərbaycan əslində hələ 1920-ci ildən bayaq dediyimiz kimi Azərbaycanın yaralı yeridir. Təbrizin gözəlinə şiirini Səməd Vurğun 1935-ci ildə yazdı. İnanırdı ki, o Təbrizdən nə baxsa Azərbaycan bayrağı dalgalanacaqdır. Yəqin ki, o gün də uzaqda deyil. Mən çox vaxtınızı almayayım. Ümumiyyətlə, Ali Bey böyük türkçüdür. Doğrudan onun yaradıcılığı da, özü də, bir tərəfdən də
hem de bizim fəxrimiz olan yerli Azerbaycan kökenli Türkçüdür. Belə insanların değerini bilməliyik. Hayır ki onu biz geç tanımışız. Çoxdan tanısaydık, belki daha çok kazanırdı. Sağ olun. Teşekkür ederim Vakif Məlim, var olun, sağ olun, Allah sizden razı olsun. Sizinle yol yolcusu olmuşum, deyil insan uzak yolda tanıma, insanlara insanlık mümin esas sakalınız var olun, teşekkür ederim. Bugün bu değerli tədbirdə değerli qonaqlarımızla Ali Bey'in qohumları Teyva Hanım, İnci Hanım, Nərminə Hanım buradadırlar ve sözü Dünya Bəşəri Dəyərləri Mərkəzinin direktoru Nərminə Qərbova edirəm. Ali Bey'in yaxın qohumlarından biridir. İctimai fəal. Adım müqəddəsdir, əziz qadın. Dahilər anası çağırılır adı deyib. Böyük sənət olun. Buyurun, əzizim. Şəhər Dəyərlər Mərkəzinin direktoru, davamlı turizmin inkişafına dəstək ictimai birliyin rəhbəri. Mən də öz həmkarlarım kimi bu vətən üçün bir şam yandırmağa çalışanlardanam. İlk öncə hər kəsə Əli Kafkasyalı əziyyətinə, yaradıcılığına, sevgisinə dəyər verib gəldiyiniz üçün hamıza təşəkkür edirəm. Burada çox dəyərli alimlər, natiqlər danışdı. Mən isə Əli Kafkasyalı haqqında yəni çox dəyərli fikirlər səsləndi. Mən isə Əli Kafkasyalı haqqında, yəni Əli dayı haqqında gördüklərimi, 35 ildə gördüklərimi danışmaq istəyirəm. Çox vaxtınızı almayacağım. Əli Kafkasyalı 1987-ci ildə Azərbaycana gəldi. O öz ata yurduna gələndə adi bir insan kimi gəlməmişdi. Sanki bir misyoner kimi gəlmişdi. Onun bir saniyəsi araşdırmasız, bir saniyəsi Azərbaycansız keçmədi, yəni o adi bir an keçirtmədi. Mən çox kiçik yaşlarımda olsam belə sivri yaddaşımdan hər anı xatırlayıram. Kafkasyalı Zöhrab və Vladimir Abdullayev qardaşları təşkilat dəstəyi ilə, Azərbaycanın çox nüfuzlu şəxsiyyətləri ilə, ictimai xadimləri ilə, yazıçıları, alimləri ilə görüşdü və bayaq burada səsləndi ki, necə oldu ki, Ali Kafkasyalı bu il, yəni Səməd Vurğun haqqında yazdı. Ali Kafkasyalı bütün görüşlərində, bütün ziyalılardan Səməd Vurğun haqqında məlumat alırdı. Yəni, Ali Kafkasyalının bu kitabı bugün doğmadı. Ali Kafkasyalının Səməd Vurğun sevdası, Səməd Vurğun araşdırması mənim bildiyim qədərilə 35 ildir, yəni Ali Kafkasyalı bunu araşdırır. Yəni, istər Mirvaridin Vasilə, istər Əzizə Cəfəzadə ilə Qazaq ziyalılarla, bütün alimlərlə görüşlərində, yəni bir çoxlarında biz iştirak edirdik. Ailə mühitində, ev şəraitində və yaxud yazıçıların evində görüşlərdə mən də anamla gedirdim. Bu arada mən Ali Kafkasyalının atası Yalı Hacının bacısı Nigar xanımın nəvəsiyəm, İnci xanımın qızıyam və nəsildən qalan yeganə insanlardan var. Onu demək istəyirəm ki, o ilk dəfə 7-ci ildə gələndə, yəni onun tək missiyası Azərbaycanın tarixini, incisənətini, ədəbiyyatını dünyaya tanıtmaq, araşdırmaq, yəni o qədər xırdalıqları, o qədər məsuliyyətlə araşdırırdı ki, o insanın həyatının başqa bir hissəsi yox idi. O, özü Türkiyədə olsa da, onun ürəyi daim Azərbaycan üçün çalışır və o, həyatının hər bir anını dəyərləndirməyə çalışır ki, hansısa məlumat qalacaq, mən onu gələcək nəslə ötürə bilməyəcəm. Əli Kafkasyalının bu əsəri, bu kitabı mənim üçün adi bir kitab deyil. Mən düşünürəm ki, o Azərbaycan ədəbiyyatı üçün çox böyük bir miras qoyur. Çünki Səməd Vurğun bizim üçün şairdən, yazıcıdan da ötədi. Səməd Vurğun bizim üçün Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsindən qabaq, beşikdən qaldırıb ilklərimizə kimi el bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılarım könülcandan, Azərbaycan, Azərbaycan deməyi bölgədən insandır. Mənim üçün Səməd Vurğun həm də Azərbaycandır. Əmdəy sənə Azərbaycan gənçliyi adından təşəkkür edirəm, əllərindən öpürəm və ümid edirəm ki, bu kitabı Güllü xanımın və digər alimlərimizin, ictimai xadimlərimizin vasitəsilə
universitetlərdə təbliğinə təkan verəcək. Gülü xanım, sizə uğurlar arzulayıram. Hər kəsə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, dəyərli fikirlərinizə görə. İsmail mələk, bir toyun ikiması reis olanda həm də rəqabət edir. Bir də dava düşür toya. O da təbiidir. Harada Səməd Turğun adı varsa, bir de onun yanına Ali Kapukasiyalı ismini de yapıştırmışsa mütləq sadoluruz, yer vermək lazımdır. Milli ruhdan danışanda, milli kökdən danışanda o kökü, o ruhu günümüzə qədər daşıyıb gətirən sazımız başda olmalıdır. Mən de Ruslan qardaşıma söz vermək istəyirəm. Ruslan gənc olmasına baxmayaraq, həddindən artıq klasik aşıq sənətini günümüzə daşıyıb gətirənlərin yükünü çəkən aşıqlarımız lazım. Allah ona bol qüvvət versin, dəvətimizi hər zaman qəbul edib, belə tədbirlərə gəldiyinə görə də təşəkkür edirəm. Rəhmət xanım, mən də hər birini salamlayıram, hörmətli insanlar, dəyərli insanlar. Və bu tədbirin təşkil olmağında əziyyət çəkən, zəhmət çəkən insanların hər birilərdən təşəkkür edirəm. Və bu bayaradandan böyük şairimiz, Sənət Turğuna rəhmət edirəm. Əli Qafqazı qədər uzun ömürdən salam.
möhtəşəm, çox sağ olun Marunum. Nə sazın, nə sözün, nə özün, heç vaxt köhtən düşməyəsən, mənim əzizim. İndi isə sözü Mirvarid Dilbazi Poeziya Məclisinin üzvü, Kəlanayi Muzeyinin Qaleliyə və Sərgi Şöbəsi rəhbəri Arzu xanım Əliyevə verirəm. Qəmzə xanım buyursun, QHT rəhbəri. Gülü xanım, təşkilatın adını nəsəbdə olar. Qəmzə xanım desəm bəsdir. Qəmzəmiz. Təşəkkür edirəm. Ekoloji Mühendisliği Mentor İctimai Birliği rəhbəri əslində ən böyük elə ekologiya, insanın ruhunun ekologiyasıdır. Mən düşünürəm ki, insan bəzən həyatın o qarmaşasından, məişət qayğılarından, doğru dildə desək, qaçından qovulur, bəzən insan o qədər yorulur ki, ruhumuz açır o zaman. Ruhumuz açanda bizə nə lazım olur? Bax, belə ədəbi məclis lazım olur. Doğrudan da insanın ruhu dincəlir belə məclislərdir. Gülü xanım, mən sizə təşəkkür edirəm. Siz, belə deyək, biz bundan öncə də bir tədbir edək həmkarlarla. Siz, maşallah, Allah sizə güc qövvə versin, ilhamınıza qövvət, tərbinizə qövvət. Bu tədbirləri çox gözəl təşkil edirsiniz. Doğrudan da insan ruhu dincəlir. Mən şəxsən dincəldim, gözü biraz geç qatıldım o üst tədbirdən gələnəcəm, amma ruhum dincəlir. Çıxışda o qədər dəyərli, dəyərli ziyalılar toplanıb. Çox hürmətli Əli Kafkasyanın çox yaxın akrabaları burada və mənim ailə dostlarım, həmkarlarım və ailə dostlarım buradadır. Mən o hazın, sazın həzin səsindən, o aşıq balamızın oxuduğu o səsindən o qədər bilə deyirlər, o ruhum qida alıb və çox dəyərli dostum Nərmin xanım Əli Kafkasyanın çox yaxın qovumu. Nərminin də duyğulu çıxışından sonra doğrudan da çox duyğulanmışam. Mən Səməd Vurğun haqqında çox dəyərli alimlərimiz, çox gözəl natiqlərimiz, çox dəyərli fikirlər söylədi. Mən özüm demək istəyirəm ki, Səməd Vurğun doğrudan da bir duadır onu Əli Kafkasyalı, çox möhtərəm Əli Kafkasyalı qeyd elədi. Səməd Vurğun heç nə yazmasaydı mən düşünürəm. Tək bir Azərbaycan şeirini yazsaydı belə, onun bir duha olduğu bəlli idi, görünürdü. Nə xoş bizim millətə ki, bizim Səməd Vurğunlarımız var. Biz o ruhda böyümüşük, biz Səməd Vurğun şeiri ilə, şeiriyyəti ilə böyümüşük. Mən ona görə düşünürəm ki, bu günləri 30 ildən sonra torpağa alan o evlatlarımız həmin o nəslin yetişdirdiyi, doğduğu, böyüdüyü evlatlar idi ki, 30 il işğal altında qalan torpaqlarımızı, o oğullar, o Səməd Vurğun şeiriyyəti ilə ruhunu qidalandıran anaların doğduğu, ataların belindən gələn oğullar o torpaqları aldılar və 200 il qələbə görməmişdir xalq. Məhz Səməd Vurğunların ədəbiyyəti ilə qidalandıqca, bax, belə bir qəhrəman millət, belə bir qəhrəman xalq evlatlar yetişdirdik biz. Mən Əli Kafkasyaya çox dərin təşəkkürümü bildirmək istəyirəm. Mən Əli Kafkasyanın ikinci tədbirli Gülü xanım təqdimatında, Qafqaz Qadınları kitabının təqdimatında da olmuşdum. Bəlkə mən onda da sizə çox aşiq olmuşdum. Siz çox böyük Azərbaycanlısınız. Siz çox böyük Azərbaycan ruhu ilə nəfəs alan bir Azərbaycanlısınız. Məmləkətdən uzaq olsa belə insan, mən sizin yeğeniniz deyim, Nərmin xanım sizin haqqınızda çox biz ona həmkar olduğumuz qədər də ailə dostlarıyıq. O qədər gözəl şeylər sizin haqqında mən güman edirəm ki, Əli Kafkasya düzdür, ekrandan şəkili görünməsə də eşidir. Sizin haqqınızda o qədər gözəl şeylər danışır, sanki mən sizi tanıyıram. Mən sanki sizin o Azərbaycanla bağlı hər dəqiqəniz, hər saniyəniz torpağınıza bu qədər bağlı olduğunuzu bu tədbirlərdən də öncə, sonra və hər zaman onun Nərmin xanımını eşidirəm. Mən sizə təşəkkür edirəm ki, bugünlərim siz, bax, bu qədər yaradıcısınız. Bu bir ilin içində məncə ikinci kitabda artıq təqdimatını toplanırıq. Mən düşünürəm ki, bugünlərim Səməd Vurğunlar, Əli Kafkasyalılar Azərbaycanın doğrudan da böyük bir xalq olduğunun göstəricisidir. Azərbaycanın doğrudan da Allahın lütfüdür Azərbaycan xalqına bax belə evlatları yetişdirir və bəlkə də dünyada olan o təbii sərvətlərin də zənginliyini nəzər alsaq, insanların ruhunun da belə zənginliyi, elə Güllü xanım, sizdən də bayaq danışdıq,
İnsanların ruhunun zenginliği, bence meneviyat o kadar zenginli ki, madde zenginliği hiç 7. derecelidir, o da lazım ama bence 7. derecelidir. Çok hoşbaktım ki böyle bir halkın nümayendesiyim. Çok hoşbaktım ki bugün sizden bak bu Erevi Meclis'te beraberim. Çok hoşbaktım ki bugün Erevi Sənət Vurğun hakkında Ali Kafkasya Türkiye'de oturup benim Sənət Vurğunumun ve tabii ki onun da Sənət Vurğun hakkında bir şiir, milli şiir. Biz büyüyerken Sənət Vurğun'a halk şairi deyirdik. Ama bugün bence o milli şair sözü daha güzel seslenir. Daha belediye Azerbaycançılık orada hiss olur. Ne hoş bize. Ama ben bir sual vermek istiyorum ve o bilmiyorum ne sözü sağla cevap verene kimi tedbir kurtarır. Tövsiye ediyorum Ali Bey. Siz bayağı dediniz Füzuli'ni Türkiye'de tanıyorlar. Ben düşünmüyorum ki Sənət Vurğunu da çok yaxşı tanıyorlar. Ben tövsiye ediyorum ki sizin bak bu kitaplarınız, Sənət Vurğun hakkında yazdığınız kitaplar, ümumiyetle yazdığınız eserler siz bildiğim kadar Ali Tersin Hocam'ın da profesörsünüz. Bu kitaplarınızı ben bilirim ki o ülkeden, bizim kardeş ülkede elime, mellime, öğretmene, bir hocaya çok değer verilen bir memlekettesiniz. O kitaplar âli mekteplerde öğrenilsin. O kitaplar okullarda öğrenilsin. Yani insanlar tanısın. Biz zaten Türk halkıyla bir kardeşlik ve bu 44 günlük muharebe arifesinde de bu en bari şekilde özünü gösterdi. Ve bu insanlar tanısınlar, Sənət Vurğunu tanısınlar Türkiye'de ve sizinle bağlı biz, ben Güllü Hanım'a da indi diyeceğim onu ve Edebi Meclisler güzeldir Güllü Hanım. Ama biz bu görüşleri, Ali Kafkasya'nın kitabının təqdimatlarını, bak bu meclisleri Ali Təhsil Ocaqlarında toplamaq, bu gençlerimiz tanısın. Ben bayağı çok görkemli alimimiz dedi ki, heyf ki biz Ali Kafkasya'nı çok geç tanmışız. Ama Rusça biraz seslenen de deyip, Lucho Pozna Çimnikak'da. Yaxşı ki indi tanımışıq. Yaxşı ki indi tanımışıq ve tanıyacaq, elə daha yaxından tanıyacaq. Mən tövsiyə edirəm, Gülü xanım, şükür Allah, siz maşallah dayanmaq bilmirsiniz. Biz bayağı da dedik, sizde dayan bu noktası biləcəni işləmək. Ona göre de ilik işləz, zəyv işləyir. Ona göre de bu görüşleri daha geniş auditoriyada, daha geniş kütle içərisində gənclərimiz tanımalıdır. Ali Kafkasya kimi ruhuyla, qəlbiyle, nəfəsiyle büyük bir Azərbaycanlı olan Ali Kafkasya'nı tanımalıdır gənclərimiz. Çünkü gənclik, yenə deyirəm, biz o vətənpərvər ruhda böyüklüyümüz gənclik torpaqlarımızı aldı 30 ildən sonra. O gənclik tanımalıdı sizi və sizlə biz bugün duyduğumuz kimi qürur hissini Azərbaycanlı gənclərimiz yaşamalıdır. Və mən düşünürəm ki, artıq Sənət Vurğun cismən bizi yarım əsrdən çoxdur, 56-cı ildə dünyasını dəyişib. Yarım əsrdən çoxdur bizi cismən tərk edib, amma nəsillər yarım əsrdir Sənət Vurğun deyil, amma hələ bir Füzuli, bugün Füzuli'dən danışırsa, uzun illərinə qədər Azərbaycanın xalqı olacaq, millət olacaq, biz Sənət Vurğundan danışacağıq. Ali Bey, mən düşünürəm ki, yarım əsr keçmədən insan cismən dünyasını dəyişir. Sizdən hələ Azərbaycan xalqı, Azərbaycan deyən, milli ruhu olan insanlar da sizdən çox-çox hələ bəhs edəcəkdilər və siz büyük bir miras qurursunuz bizim xalqımız üçün. Bu qədər kitab, bu qədər əsər və bütün ruhunuzla Azərbaycançılığınızı bizə o qədər gözəl yansıdırsınız əsərlərinizlə. O qədər bizə özünüzü yaxşı tanıda bilirsiniz ki, biz sizdən qürur duyuruq və sizə can sağlığı və böyük yaradıcı uğurlar arzulayıram. Mən çox danışmaq istəmirəm, ədəbiyyatçıların yanında danışmaq çox çətindir. Sənət adamlarının yanında, elm adamlarının yanında, şairlərin, Güllü xanım kimi şairlərin yanında danışmaq çətindir. Biz de bildiğimiz kadar ben düşünürüm ki, bugünkü meclisten hamen kadar zövk alıp teşekkür ederim. Sağ olun, var olun. Çok sağ olun, Yandır Hanım. Teşekkür ederim. Bu kitap ilk defa Füvari Tirbazi Poezi Meclisi'nde təqdim olundu, təqdimatı keçirildi. İlhama Hanım'la biz elə əvvəlcədən də söhbət etmişdik ki, yəni davam edəcəkdir. Qazaqda, başqa bölgələrdə, universitetlərdə bu kitabın təqdimatı keçiriləcək və daha çox yayınlanmalıdır. Çünki bu kitaba ehtiyac var. Və bugün bu məclisdə analar anası, xanımlar xanımı, müəllimlər müəllimi Sakibə əməkləşibdir.
Məncə hamımızın müəllimimiz olub da, müəllimsiz insan yoxdur bu həyatda. Həkimin də, şairin də, müəllimin də. O müəllim, o ana, o qürurlu Azərbaycan xanımı. Bizim İlhanə xanımımızın anası Sakibə anadır. Həm də məncə ədəbiyyat müəllimi deyirəm mən Sakibə anam. Nəsə müəllim? Laf gözəl. Elə iftidai sinir müəllimi daha gözəl. Balaca körpələrimizə o söz qulağından su içirənlər sizlərsiniz. Buyurun, sizi dinləyək. Bəşər tarixində desələr mənə, ən parlaq, ən şəffaf sima kimdir ki? Demişəm, deyirəm, deyəcəyəm mən. Müəllimdir, müəllimdir, müəllim. Müəllimlərimiz hər zaman qorxuyor. Hər zaman müəllimlərin qarşısında baş əyməliyik. Öz də qururla baş əyməliyik. Sama xanımla bərabər gəlibdir. Müəllim hər zaman hazır, doğrucuda ona görə. Bugünkü məclis üçün hamınızı salamlayıram. Hamınızı xoş gördüm. Siz mənim torpağımdan olan mədəniyyətimi, vurğunuzu yada salın. Bugünkü günü buraya yığışmışsınız, çox sağ olun. Hamınıza təşəkkür edirəm. Sənətoğlu bizim olduğum kənddən bir kənd yuxarı Salahlı kəndindəndir. Amma onun sözü, söhbəti, onun şeirləri bütün uşaqlarımızın dilində əzbərdir. Elə onun bircə də Azərbaycan şeiri dünya səsi hamının dilində olan duyğudur. Sənətoğlu'nun əmisi qızı Gülbahar Vəkilova mənim əllimim olur. Hər kəlməsi, hər cümləsi yadınızdadır. Onun şeyləri, onun söhbətləri, sözləri bizim yürüb qəlbimizdə, qanımızdadır. Nə deyim, valla, mən elə də danışıqlı adam deyiləm ki, hər şey danışam. Sağ olun, çox sağ olun. Siz sağ olun, çox gözəl. Mən gözəl dediniz, var olun, təşəkkür edirəm. Çox sağ olun. Gözəldir, qəfədən olsa gözəldir, var olun, təşəkkür edirəm. İndi isə sözü Rəms Media Qrupunun rəhbəri Rəşad bəyə verirəm. Rəşad bizə buyurun və tədbirimizin sonunda bir səs alası, sonra da Ali bəy Qafqasiyalı son sözünü deyəcək. Təşəkkür edirəm, söz vermək üçün. Mikrofonu qarşı ilə qapından çıxır, əlməsi deyəcək. Burada Ali hocamıza da təşəkkür edirəm. Həqiqətən çox güclü iş görmüş. Çünki bu dəqiqə modern dünyada internetin inkişaf elədiyi bir zamanda həqiqətən kitaba yazılı aslına çox böyük bir ehtiyac var. Çünki belə deyək də, bu kitablar hamısı arxivdir, gələcək nəsillərə ötürülür. Bir saytın, bir internet resursunun, yəni hansısa bir məqalə, hansısa bir məlumat oldu, müvəqqəti qala bilir, qoruna bilir, amma yazılı deməli, kitablar, mətbuat bu, dediyim kimi, bir arxivimizdir. Ondan başqa da Sovet dövründə bizə tanıdılan bir Səməd Vurğun və yaxud da qeyri şairlərimiz həqiqətən təkrar olaraq tədqiq olunmalı və daha düzgün istiqamətdə xalqımıza tanıdılmalıdır. O yüzden də həqiqətən Ali Qafqaz deyə çox təşəkkürünü bildirirəm, çox böyük bir iş görmüş. Çünki Səməd Vurğunu bizə fərqli bir tərəfdən tanıtmışdır. Yəni, Sovet dövründə bizim filosoflar, məsələn, olsun Nizami, Füzuli, həqiqətən bizə sadəcə şair kimi tanıtmışlar. Amma keçən tədbirlərin birində ziyarlarımızdan bir gözəl bir söz dedi, dedi, şair olmaq və yaxud hansısa bir yazı yazmaq zaten bir Azərbaycan xalqına məxsus bir şeydir. Yəni, Azərbaycanların 90%-i yaza bilir və şeir yaza bilir. Burada hünər şeir yazmaqda, şair olmaqda deyil. Həqiqətən Səməd Vurğun bir milli hərəkatın lideri kimi qiymətləndirilməlidir və öyrənilməlidir. Dəfələrlə deyildi burada çıxışçılarımız. Həqiqətən də bu kitab
yani bu vəsiyyətlərimizde ve geniş kütləyə təqdim olmalıdır. Bununla məhdudlaşmamalıdır. Ondan başqa, başqa şairlərimiz də müasir dövrdə tətbiq olunub, düzgün şəkildə analiz olunmalıdır. Buna görə də Gülü xanım, sizə də çox təşəkkürünü bildirirəm ki, son zamanlar, bu arada deyim ki, mən Türkiyədə yaşayan bir Azərbaycanlıyam. 7 ildən çoxdurda yaşayıram, Azərbaycan diasporasındayam. Son zamanlar həqiqətən baxıram ki, Gülü xanım milli ənivlərimizin Kəlağayı festivalında olduğu və bu kitabın təqdimi həqiqətən qürur vericidir. Ona görə də bir daha sizə təşəkkür edirəm. Əziyyət keçən hər şeyə, həm bu təqdimin hazırlanmasında, həm bu kitabın yazılmasına görə çox təşəkkür edirəm. Var olun, çox sağ olun. İndi isə Mirvar Dilbazi Poeziya Məclisində Kəlağayı Muzeyinin Qaleriya və Sərgi Şöbəsi rəhbəri əzizimiz Arzu xanım Əliyeva buyursun. Hər kəs salamlayıram, şanınız xeyir olsun. Çox möhtəşəm bir tədbir gedir. Əli dayı, sizi salamlayıram, ailənizi, dəvələrinizi. Hər kəs salamlayıram. Bəli, Əli dayının xidmətləri çox yüksək səviyyədədir. Özü Bakıda yaşamasa da, amma hər zaman ürəyi Bakı ilə, Azərbaycanla döyünür. Bəli, Qazaq torpağı qahirəm yetişdirmiş bir torpaqdır. Mən bu yarı Qazaqda Mirvari Dilbazi Poeziya Məclisinin iştirakıyla tədbirdə oldum. Orada şairlər evində oldum. Əlbəttə, zəngin bir, möhtəşəm bir şairlər evindir. Demək olar, bütün dahilərin hamısı Qazaqdan olduğunu gördüm və qürur hissi keçirdim. Azərbaycanın belə dəyərli oğulları bugün yad olunur, Səməd Vurğun. Səməd Vurğun Azərbaycan şiirini ilk orta məktəbdə bizə öyrənən şairlərimizdəndir. Niyə də biz onu nəsillərdən nəsillərə ötürməyək, yaşatmayaq? Əli dayı, çox sağ olun ki, əziyyət çəkib bu cür bir kitabı həsrəyə gətirmişsiniz. Biz bugün doğrudan da sevinirik ki, sizin kimi Avropada, xaricdə, Türkiyədə, qardaş ölkələrdə yaşayan azərbaycanlılarımız öz milliliyimizi, öz dəyərlərimizi qoruyor. Biz də çalışırıq ki, əlimizdən gələni edək. Kəlağayımız yeni yaratmaqda da məqsədimiz odur. Sağ olsun Gülü xanım ki, belə bir təşəbbüs irəli sürdü və Azərbaycan qadınının möhtəşəmliyini, gözəlliyini Kəlağayda əks etdirən Kəlağay Muzeyi yarandı. Bəli, bizlər hərəmiz az da olsa xidmət göstərsək öz xalqımızı yaşatmaqda nə xoş bizə. Əli dayı çox vətənpərvər olduğunu bir daha sübut etdi ki, onun oğlu hətta Azərbaycanlı xanımla ailə qurdu. Onun gəlinin, oğlunun toyunu biz Bakıda burada keçirdik və yola saldıq Türkiyəyə. Bu onu göstərir ki, baxmayaq ki, Türkiyədə yaşayır uzun illərdir, amma ürəyi Azərbaycanla döyünür və evində də Azərbaycan xanımının yaşamasını istədi. Əli dayı sizə uzun ömür, can sağlığı arzu edirəm. Hər zaman səsiniz ucalardan gəlsin. Biz sizinlə fəxr edirik, qürur duyuruq. Və mən də xoşbəxtəm ki, sizə qohumluğum çatır. Mənim də bacım Əli dayının qohumu İnci xanımın evində gəlindir. Nə xoş mənə ki, artıq 14 ildir sizi tanıyıram. Allah sizə ömür versin. Təşəkkür edirəm sizə ki, bugün varsınız, hər zaman yaşayın, yaradın. Bizlər də sizi həmişə yad edək, xatırladaq və yaşadaq. Çox sağ olun, öpürəm əllərinizdən. Çox sağ olun, hazırım, təşəkkür edirəm. Əziz tədbir iştirakçıları, tədbirimiz sona doğru yaxınlaşır. Gəncliyə Yardım Fondunun rəhbəri Əhməd Tacir bəyə, Gəncliyə Yardım Fondunun mətbuat xidmətinin rəhbəri Qoşqar bəyə, Mirvari Dilbazi Poeziya Məclisinin humanitar məsələlər üzrə sədr müşaviri Vüsal Sehranoğluna, Mirvari Dilbazi Poeziya Məclisinin Ayı Birliyinin Mədəniyyət Şöbəsinin sədri İlhamə Qəsəbovaya bu tədbirin araya ərsəyə gəlməsində göstərdiyi yardıma görə təşəkkürümü bildirirəm və sonda sözü İlhamə xanıma verirəm. Buyurun İlhamə xanım. Çox sağ olun Gülü xanım, mən də Əli hocamızı bir daha ürəkdən təbrik edirəm.
Mən onun bu kitabda göz əməyinin olduğunu, ürək çırpıntılarının olduğunu, həyəcanının necə olduğunu gördüm. Və demək olar ki, bu kitabı çalışanda Ali Hoca həm də Uluslararası Türk Dünyası Simpozyumu ilə əlaqəli çalışırdı, ikisini bir arada yetişdirməyə çalışırdı. Amma bacardı bunu, çünki onun böyük, müdrik alimliyi var, bilim insanlığı var, onun uzaq görənliyi var, o bu işini, o işinə kaçmaz bir insandır. Ali Hocamız gecəsini gündüzünə qatdı. Tam səmimi deyirəm, özü dinlədiyinə görə demirəm. Onda olan bu təpər, onda olan bu coşku, bu sevgi, bu çalışqanlıq bütün gənc alimlərimizdə olsun keşkə. Allah sizə sağlam ömür, sağlam ruh, sağlam düşüncə versin. Və bundan sonra da sizin qələminiz daim milli vətənpərvər ruhda köklənsin. Bir nəfər mənə misal çəkdi, dedi ki, birinə dedim ki, İsmail Şıxlı'nın yanına gedirəm, nə deyim ona? Deyib ki, məndən deyib ki, Cahandar Ağanın qılıncı ilə qələmin iti olsun, qələmin itirəsin. Allah sizə iti qələm versin, ötkəm söz versin, hər zaman yaşayacaq alimlərimizdənsiniz. Ona görə ki, sizin kitablarınız sizi bir sonsuza qədər daşıyıb aparacaqdır. Hocam, bir daha bizim təklifimizi qəbul edib. Özünüz burada olmasanız belə, Qızıldan qiymətli zamanınızı bizimlə keçirdiyinizə görə sizə təşəkkürümü ifadə etmək istəyirəm. Bu kitab hər kəsin masaüstü kitab olacaq. Burada söylənən bəzi iradlar var. Həqiqətdir ki, ali məktəblərdə bu kitabların təbliğatı keçirilməlidir. Və bu kitabların təbliğatı zamanı biz alimlərin üzərinə böyük məsuliyyət düşür. Biz alimlər bu kitabı təbliğ etsək, gənclər xəbərdar olub oxuyacaqlar. Biz nə qədər sevə-sevə oxuyub, özümüz onlara bu kitab haqqında bilgilər versək, onlar bu kitabla maraqlanır, gələcəkdə kitab üzərində geniş bir tədqiqat çıxaracaqlar. Və bu arada mən Həmzə bəyə də çox salamlarımı çatdırmaq istəyirəm, onu da görürəm ekran arxasında. İndi isə sözü Ali Kafkasyalıya verirəm, kitabın söz sahibi. Fikirlərini tamamlasın, gələn dəyərli qonaqlarımıza ürək sözlərini ifadə etsin. Buyurun hocam. Bu arada anam Nicat Hanım bağlı ayrıca iştahat etti. Nicat Hanım Efendi'nin hoşçakalın. Benim bu sözleri duyurmadın mı? Ses duyulmadı. Ses ne zatsın? Orada programın sesi alsın. Hayır. Ya o zaman başlayın, yerden almam lazım. Müsaade Bey, size ve ekibimize çok teşekkür ediyorum. Sadece Kutay'ı selamlıyorum. Abisin Hanım'ın Aylin Kutay'ın olayı, Ağabey'in var. Ve Aşıklar Birliği'nin başkanı Muharrem Kasım'ın ve onun şahsında bütün aşıklarımızın bilhassa şu andaki değerli aşıklarımızın aşık Mustafa ve aşık şair efendiler, yoruna katılmışlar. Onları bağlamaması tebrik ediyorum, saygılarımı sunuyorum. Bir de aramızda bulunan çok değerli bir hanımefendi annemiz var. İlham Hanım'ın ikisi Saçı Bahar'ın. Bunu ayrıca özellikle tebrik ediyorum, teşekkür ediyorum, ellerinden öpüyorum. Ve Saçı Bahar'ın şahsında bütün Azerbaycan ülkelerine tekrar öpüyorum. Ayrıca benim Nicel Hanım vardı, Nicel Hanım. Ayrıca itiraf etti rahmetli. En üzerinde hakkı olduğu çok büyüktü. Onun şahsında da ayrıca intihar eden bütün aralarımıza rahmet diliyorum. Ben sözlerimi bir hatıramla bağlamak istiyorum. 1987 yılında 7. ayında, tekrar ediyorum, 1987 yılının 7. ayında siz biliyordunuz ve 7. günü. Kas Afyaka'dan Ermenistan'ın peşinde ben. Ermenistan'da Türkiye'den geldim ki de duruyor. Ondan sonra Sovyetler Birliği'nin aşkın ki şaşanlı trenine atlanıyor. Avrupa'nın vesaire Şam aktarında. Biz de o trenin bir kontratmanını aldık. Yanında da o zaman 10 yaşından yetirmiş olan oğlu Mahmut Salat'ın vardı. Kontratmana oturdum. Ben içeriye bir genç ortaklığı birisi girdi. Tipinden anladım, bu Ermeni. Zaten oraya gelmişler, Ermeni'dir.
Huzuri bizim şairimizdir, Nizami bizim şairimizdir. Sizin Türkiye'de de eşitliğini üretmiyorsunuz ki Huzuri bizim, Nizami bizimdir. Hangi bizimdir benim ama? Tabii malum Ermeni zihniyeti, Ermeni taktiği, bunlar ne demek istediğini ben anladım. Dedim ki ona, sizin önce size bir soru sorayım dedim. Sizin kardeşiniz var mı? Evet, var dedim. Kaç kardeşim? Ne düz kardeşim? Ama ne güzel. Babamız var dedi. İki on üç kardeşimiz, sizin babası olmuş. Babanın on üç kardeşinden ikisinin babasıdır dedim. Doğru. Bizim de dedim Azerbaycan'da biz kardeşiz. Nizami ile Türkler olan tanısın. Hem onların da hem de bizim de. Tabi moralı kaldı böyle. Bu ilgi çekici hatırayı da size anlattım. Burada bu hatırayla demek istediğim de şudur ki malum şair güçler her zaman bizim edebi şahsiyetlerimiz, sanatçılarımızı, ilim adamlarımızı itibardan düşürmek, gönden düşürmek için böyle taktikler giderken bunlar karşısında bir an tutuk olmak durumundayız. Bütün şairlerimizin, yazarlarımızın, bilim adamlarımızın, sanatçılarımızın her zaman baş başa edip bunlara sahip çıkmak durumundayız. Bununla sözümü tamamlıyorum. Hepinize teşekkür ediyorum. Saygılar sunuyorum. Teşekkürler. Aynen. Hocam çok sağ olun, çok teşekkür ederim. Ben son olarak aktif bir adet havlu almışım. Her birinde Semet Vurgun'un Azerbaycan şiirini tamamlamak istedik. Çok da yerine düşürüm. Bütün tedbirlerde Semet Vurgun Azerbaycan şiiri sanki Azerbaycan'ı bütün şekilde bütünleştirir. Azerbaycan'ın uzaktan, yakından duyan, işiten herkesi Azerbaycan'ın Qarabağ'a doğru sesleyir. O hem bizim pasportumuzdur, şahsiyet vesilemizdir, hem bizim himnimiz, ikinci bir himnimizdir, hem de Qazaq torpağının hem edebi hem aşık müridin ifadesidir. İki güzel genç aşıklarımızı sahneye davet etmek istedik ki onlar o şiiri desin. Svetlana Hanım'ın da bir şiiri var, sazımızda önce müşahit edeyim. Necə? Ruhani istəyirlər. Kim istəyir bunu? Aşıqlar, o tərəfdən bu yana durun ki, Ali bəy görsün. Burada bir adam desin ki, Qarabağın torpağından yeyir. Mən 5-ci sinifə qədər, 12 yaşıma qədər Füzuli rayonunda yaşamışam və Füzuli rayonunun torpağını yemişim. O vaxta qədər, 12 yaşıma qədər Vaqif poemasının, Vaqif əsərinin 4-cü pərdə, 8-ci şəklini əzbərləyirdim. Keçdi pəncəmizə gözəl Qarabağ, öpsün qılıncımı hər qaya hərdə. Mən Qacar Nəsliyim, Şahlar Şahim, mən də bu gözüm Allahıyam. Və Səməd Furqunun bu sözləri ilə biz böyümüşük. Ecazkar qaldı. Mən Səməd Furqun pərəstişkarı, yəni uşaqlığımdan bunu sevəm, amma mənim ixtisasım elə gətdi ki, fizikanı okudum, dövlətdə işləmişim, aydın çıxan, bayaqdan qulağa sırıq sizə, ev yoxdur. Vaxt itiririk də burada. Mən şairə olub şairlərə qoşulmadım. Çünki şair gəldim ki, şairlərə qoşulum, onların istedadını gördüm, geri çəkildim ki, mən nə yazıram ki. Amma İndi burada ilgit oğlanlarımız çalışacak. Ben herden vurgun olurum bu kalbına. Göyçeli bir kızımız gün o gün olsun Göyçe'ye gidek. Beni heyran eledi ve yazdım. O şiirin diye. Oku sesin geçsin bizim dağlara. Göyçe'nin güzeli, ay güzel tanım. Herden de bak, bağrımdaki dağlara. Sen nəğmə deyim, mən də qadan alım. Saz əlində ürəyimdir elə bir. Barmağını toxundur, qərb elə bir. Kipriyini qaldır hər də gülə bir. Mən də gülüm, mən də qadan alım. Bu dünyanın kədər əyildi, əyildi. Bağa sevincək, o qəm bitirdi. Baxıq dağlar çubuğunu itirdi, şux gəzmədi, mən də qadan alım.
Qara günlüğün ömrü bilirəm, çox olmaz, çox olmadı, gəldi çatdı. Qara günlüğün ömrü bilirəm, çox olmaz, qərib demə, vətəndə qərib olmaz. Sinən üstə dinləndikcə teymisaz, güc alıram məndən, qədər alıb. Yeganəyəm, mənim təxəllüsüm yeganən oldum. Yeganəyəm, ürəyim düz, üzüm nur. Üzünü tut, o qibləyə sən də dur. İstə yaradandan səadət, olur. İstəyirəm, mən də qadan alım. Səməd Vurğun Azərbaycan qadını elə yüksəltdi ki, dedi Tatyan, Humay düşündürür, Humay ağladır. O nə Tatyanadır, nə Ofeliyadır. Biz Tatyanada görürük, Ofeliyada görürük, biz Humayıq. Biz Azərbaycan tanıyırıq. Azərbaycan kişilərin qeyrəti arxasında dayanmış Azərbaycan xalqı. Kişilərimizlə qürur duyuruq. Təşəkkür edirəm. Sağ olun. Çok geçmişim bu dağlardan, çok geçmişim bu dağlardan.
Doğru.